Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bugün Agrobiznes TV-nin efirində heyvanları yemləyirik, kök əlmir. Heyvanları yemləyirik, amma süd məhsulları artmır. Bu problemlərə 5 səbəbini araşdıracağıq sizinlə. Az sonra bizimlə qalın, kanalımıza abunə olun, verilişlərimizi bəyənin, hökmən zəng düyməsini sıxın. Heyvandarlığa nədən başlayayım? Görəsən, qoyun saxlayayım, yoxsa inək? Yerim balacadır, görəsən quş saxlaya bilərəm? Vay dədə, axı mən yemləmə haqqında heç nə bilmirəm. Heyvanım daha çox ət və süd verə bilərdi, əgər düzgün bəsləsəydim. Görəsən yeni tövləmi necə qurum? Dəyərli heyvanlarlar, bütün bu suallar sizi düşündürür, eləmi? Biz bunu bilirik. Ona görə də yeni xidməti sizin istifadənizə veririk. Agrobiznes televiziyası ödənişli əsaslarla zootexnik xidmətini sizin ixtiyarınıza verir. Tövlənin seçilməsi, məhsullar cinslərinin təyini, tövlə şəraitinin qurulması, yemləndirmə rasionları və digər sizi maraqlandıran bütün xidmətləri sizə göstərəcəyik. Bizimlə əlaqə saxlayın, bizi çağırın və bizim zootexnik mütəxəssis heyəti sizin təsərrüfatınızın vəziyyətini qiymətləndirsin, sizə yeni biznes ideyalar versin və təsərrüfatınızda uğur qazanmaları üçün sizə bütün dəstəyi göstərsinlər. Nömrəni xatırladıram. 05-264-50-57 Alo, zootexnikdir. Əziz izləyicilər, Agrobiznes televiziyasının bir müddət əvvəl elan elədiyi zootexnik xidməti Qobustan rayonu Yüksək Dağ kəndlərinə doğru irəliyir. Ünvanımız Qobustanın ən məşhur kəndlərindən biri olan Xirmilli kəndindəndir. Bax, bu kənddə fermer təsərrüfatı quran bir sahibkar bu xidmətə müraciət eləyərək təsərrüfatına baxış keçirilməsi onlara lazımı məsləhətin verilməsi ilə bağlı bizə müraciət eləyib. Biz də komanda olaraq üzümüz Xirmilliyə doğru gedirik və təsərrüfatlarda problem nədir? O sahibkarın hansı məsələləri narahat eləyirdi, hansı tövsiyələr verdi? Bu barədə verilişimizi sizə geniş danışacağıq. Getdik Xirmilliyə. Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Biz bugün Agrobiznes Məsləhət Mərkəzi Qobustan rayonu Xirmilli kəndində bir təsərrüfatda, Natiq qardaşın təsərrüfatındayıq. Təsərrüfatda toplam 100 başa yaxın böyükbaş heyvan var, iri buluzlu heyvan var və müəyyən problemləri vardı. Onunla əlaqədar bugün təsərrüfatda olmuşuq. Təsərrüfata ümumi baxış keçirdik, müxtəlif məsləhətlər verdik. İşin planlaması, yemləmə və digər qüsurlar, ümumiyyətlə, bu haqda fermerlərin dəqiq məlumatları yoxdur. Yəni, sağ olun, gəldiniz, həmin nöqsanları dediniz. Yəni, bu bizə bir böyük bir, belə deyək, plusdur. Heyvan saxlayan zəhmətkeşlərimizin nəzərinə Agrobiznes TV sizə yeni xidmətini, baytarlıq xidmətini təklif edir. Muayinələr, malicələr, dırnaq baxımı, qeysəriyyə, amputasiyalar və digər müxtəlif cərrahə əməliyyatlar. Xidmətlərimiz ödənişlidir. Buyurun, zəng vurun və təcrübəli baytar həkimlərimiz sizin təsərrüfatlarınıza gəlsinlər. Telefon nömrəsi 05-264-50-57.
Əziz zəhmət adamları, artıq elan olunduğu kimi bugün sizi maraqlandıran ən vacib məsələ haqqında danışacağıq. Heyvanlarımızı yedizdiririk, amma heyvan fermer istədiyi kimi çəki vermir, südü artmır, nəticədə fermerin əziyyəti artır, xərci artır və özləri dediyi kimi birtəhər yüklərin sürməyə məcbur olurlar. Bunun səbəbləri nədir? Kənan müəllim 5, lövhədə gördüyünüz kimi 5 mühüm səbəbi sizə təqdim edəcək, çox vacib səbəblərdir. Və təbii ki, verilişimizin ikinci hissəsində sizi maraqlandıran ən vacib sualları cavablandıracaq. Bugün bazar ertəsidir və adəti üzrə bazar ertəsi biz yemləndirmə sirlər verilişində görüşürük. Bu sirlər sizin üçün açırıq. Bugün də 5 yeni səbəblə sirlə tanış olacaq dostlar. Amma hökmən dostlar kanalımıza abunə olun. Bu yayınları bəyənin, paylaşın bu dəqiqədən etibarən. Bütün fermerlərimiz bu söhbətlərdən xəbərdar olsunlar, faydalansınlar. Ayətə dairəmiz genişlənsin. Qısa aradan sonra 5 səbəbin birincisindən başlayırıq. Aqrobiznes TV-nin bütün canlı yayımlarını anında izləmək istəyirsinizsə, bəyən, kanala abunə olun və hökmən zəng düyməsini sıxın. Bununla da siz bizim bütün canlı yayımlarımızı olduğunuz məkandan izləyə biləcəksiniz. Aqrobiznes TV yalnız zəhmətkeş insanların tribunasıdır. Kənan müəllim, biz verilişimizin bir yeniliyi də budur ki, biz artıq qərar vermişik ki, yemlənməyən sirlər verilişində südü təbliğ eləyək. Mütləq. Çünki heyvanların son məhsulu süddürsə, biz südü içmiriksə, problem bizim özümüzdədir. Ona görə də biz bu verilişlərimizə süd içməklə, südü təbliğ eləmək, süd istehlakını artırmaq qərarına gəlmişik. Veriliş boyu süd içəcəyik, sizin də əlinizin altında varsa, çayı kənara qoyun, süd için. Qoy istehlak artsın və Kənan müəllim 5 səbəb dedi, heyvanlarımız niyə kökəlmir, südü niyə artmır? Bütün fermerlərimizi narahat edən məsələ. Birinci məsələ. Burada bir neçə səbəb var. Biz bunu açıqlamaq üçün başdan, əsas burada 5 səbəbdən danışacaq. Birinci səbəb ehtiyacların qarşılanması məsələsidir. Yəni ehtiyaclar. Ehtiyaclar nədir? Yəni, bütün kənd təsərrüfatı heyvanları hər hansı bir məhsulu, ya süd olsun, yumurta olsun, ət olsun, yun olsun, məhsulu istehsal eləməkdən ötürü, yəni məhsul verməkdən ötürü mütləq yemləndirilməlidir. Yəni, dolayısıyla məhsul yemin törəməsidir. Ehtiyaclar məsələsi ən vacibidir, çünki hal-hazırda ölkədə olan ekstensiv təsərrüfatlar, yəni dədə-baba ənənəvi yemləmədən istifadə edərək heyvanlarını saxlamağa çalışan fermerlər ehtiyacların hesablanması qaydasını və yaxud normativləri bilmirlər. Yəni, ələrində olan yem xammalları məhdud saydadır, az çeşiddən istifadə edirlər, yemləm aparırlar, əsasən arpadır, kəpəkdir, buğda varsa buğdadır, bəzən qarğıdalıdır, çiğdir və s. Əlimizdə arpa var, kəpək var, buğda var. Amma bundan heyvana nə qədər vermək lazımdır? Burada məqsəd ehtiyacları hesablamaqdır. Ehtiyacların hesablanması müxtəlif riyazi üsullarla hesablanması var. Amma biz burada fermerlərimizi nəzərə alaraq, mütəxəssislərlə yox, fermerlərlə danışdığımızı nəzərə alaraq, sadə, ən sadələşdirilmiş primitiv hesablamadan dolayı danışacaq ki, siz heyvanlarınızın ehtiyaclarını primitiv qaydada necə hesablaya bilərsiniz və ona nə qədər yem verməyinizi bəlirləyə bilərsiniz. Deməli, birincisi, başlayaq kökətmədən. Ümumiyyətlə, bəsləməli heyvanları kökətməyə bağladığınız zaman, əgər bu yerli cinsin balalarıdır, buzovlar, danalardırsa, hər 60 kg diri çəki üçün 1 kilo qüvvəli yem hazırlayıb vermək lazımdır. Bu qüvvəli yemi müxtəlif qarışıqlardan, məsəl üçün arpa, buğda, kəpək, pambıq toxumu, yəni çiğit və s.dən qarışdıra bilərsiniz. Sadəcə olaraq, verdiyiniz qüvvəli yem hər 60 kiloya 1 kilo hesabı ilə verin. Canlı ağırlıqdan gedir söhbət. Tutaq ki, heyvanınız 180 kg-dır. Buna mütləq gün ərzində 3 kg qüvvəli yem vermək lazımdır. Bir aydan sonra tutaq ki, oldu 200 kilo və yaxud 210 kilo, bu zaman 3 kilo yarım yem vermək lazımdır. Heyvanlar digər canlılardan fərqli olaraq kəskin yem dəyişikliklərini sevməzlər. Onlar konkret bir rasiondan bəsləməyə başladınızsa, çalışıb rasionu dəyişməmək, miqdarı artırsanız belə rasiondakı nisbətləri dəyişməməyə çalışın. Çünki ani yem dəyişiklikləri heyvanların orqanizmində metabolizm pozğunluqlarına, nəticədə bağırsaq durğunluğuna, mədə-bağırsaq traktının pozulmasına, diareyaya və s. müxtəlif xəstəliklərə səbəb ola bilir. Hətta
çöpmə və bağırsaq tıxanıqlığının nəticəsində heyvanlar tələf də ola bilirlər. Əgər cins mələzlərinin və yaxud cins heyvanlar, ətlik cins heyvanların danalarını almışsınızsa, saxlayırsınızsa və yaxud öz təsərrüfatınızdan olan buzovları böyüdərək köçətməyə çalışırsınızsa, onların ehtiyacları biraz daha fərqlidir. Yəni, onların hər 50 kilogram diri çəkisi üçün 1 kilo qüvvəli yem düzəltmək lazımdır. Tutaq ki, 200 kilogramlıq heyvana artıq 4 kilo yem vermək lazımdır. Yem xam malları dediyim kimi, ən aşağısı toplam yemin 25% protein əsaslı yemlərdən olmalıdır. Qalan 75% arpa, buğda, qarğıdalı və s. Dənə yemlərdən, yəni enerji baxımlı yemlərdən olmalıdır. Südlükdə necədir? Əgər siz yerli heyvan cinslərindən saxlayıb, yerli inəklərinizi saxlayıb, onun sağır südündən istifadə edirsinizsə, yerli heyvanların əksəriyyətinin süd məhsulları maksimum 8-10 litrə qədər olur. Hər 2 litr süd üçün 1 kilo qüvvəli yem hazırlayıb vermək lazımdır. Ən aşağısı 16 proteinli, yəni bir yem düzəltmək lazımdır. Burada eyni ilə 25% qüvvəli yem, belə daha doğrusu protein əsaslı yem, 75% dənə yemlərdən istifadə edərək yem düzəltməlisiniz. Tutaq ki, heyvana gün ərzində 4 kilo yem versə, bunun 1 kilosu çiğit, kəpək və s. protein bazlı yemlər, digər 3 kilosu arpa, buğda, qarğıdalı ola bilər. Buğdadan istifadəni minimuma salmağa çalışın, çünki arpanın həzm olunması buğdaya nisbətən daha rahatdır heyvan orqanizmində, buğdadan daha az yararlanır heyvan. Qarğıdalı olsa, qarğıdalı daha yaxşıdır, həm enerjisi, həm də proteini yüksəkdir, eyni zamanda həzm olma faizi də yüksəkdir. Yəni, birinci səbəb, əsas səbəb, ehtiyacları düzgün hesablamamaq və ehtiyacına uyğun yemləməmək. Təsəvvür edin ki, bir heyvanın, tutaq ki, 300 kilogram diri çəkisi var və yerli heyvandır. Siz 300 kilogramlıq diri çəkisi olan bir heyvanın günlük yem ehtiyacı 6 kilogramdır. Əgər siz onu bir ay ərzində 330 kilograma çatdırmaq istəyirsinizsə, 6 kilogram yem verməklə o çəkini ala bilməyəcəksiniz. Bax, burada birinci məqam var. Təsəvvür edin ki, 300 kilogramlıq canlı ağırlığı olan bir heyvana 6 kilogram yem, yəni hər 50 kiloya 1 kilogram yem hesablamışıq da, bu, bunun yaşama payıdır. Siz buradan məhsul almaq istəyirsinizsə, mütləq bunun üstünə 1 kilogram əlavə yem qoymalısınız. Yəni, gün ərzində, bir ay ərzində hər gün 6 kilogramdan yemləsəniz, o heyvan sadəcə 300 kilogram çəkidə qalacaq. Çünki 6 kilogram onun 300 kiloluq canlı ağırlıqlı olan heyvanın günlük yaşama payını qarşılayır. Məhsuldarlıq payı buradakı bu 1 kilodur. Bizdə fermer təsərrüfatlarında problem nədir? Heyvanı tutaq ki, 4 kilogram, 5 kilograma qədər yemi çatdırırlar və o 5 kilograma qədər heyvan, yəni 250 kilograma qədər çəki alır. Amma heyvan istəyirlər ki, bu səfər gələn ay 300 kilogram olsun, amma yemi artırmırlar. Yəni, buradakı hər ayda 1 kilogram əlavə verdiyiniz yem sizə bir ayda 24-25 kilogram diri çəki kimi geri dönməlidir. Yəni, siz 300 kilogramlıq heyvana 6 kilogram yem versəniz, bu heyvan bir aydan sonra yenə 300 kilogram qalacaq. Çünki günlük ehtiyacları var, heyvanın yaşama payı var. Günlük o heyvan enerji sərf edir, protein sərf edir, yəni yaşamasını sürdürməkdən ötürü. Əlavə çəki alınmasını istəyirsinizsə, mütləq əlavə 1 kilonu verməlisiniz. Nəticədə heyvan 350 kilo oldu. 350 kilo olduğu zaman bunun 7 kilo yem, 350 kilo heyvanın yaşama payıdır. Onu 350-dən 400 kiloya qaldırmaq istəyiriksə, biz ehtiyacdan artıq verməliyik. Yəni, bütün canlılar kimi heyvanın orqanizmində də ehtiyacdan artıq yediyi qidalardan, metabolizm nəticəsində qandan bədənə yığılan yağlar olsun, lipidlər olsun, vitaminlər olsun, müxtəlif mikroelementlər, makroelementlər olsun, heyvan əgər ehtiyacından artıqsa onu bədəndə depoluyor. Yəni, bədəndə depolamaq bədənin böyüməsi kökəlmir. Yəni, birinci səbəb niyə kökəlmir? Ehtiyacları düzgün qarşılamırıq. Və yaxud niyə süd vermir? Tutaq ki, bir heyvanın, belə deyək, yerli cinsdən olan bir heyvan bizə 8 litr süd verir. 8 litr süd vermək üçün, bayaq, 2 litr süd üçün 1 kilo qüvvəli yem ehtiyacı var. Biz buna 4 kilo yem verməliyik. Yəni, 8 litr süd üçün 4 kilogram yem verməliyik. 4 kilogram. Əgər biz 3 kilogram yem versək, süd 6 litrə düşəcək.
Çünki ehtiyac, yəni 1 litr südün yaranmasından ötürü lazım olan xam maddələr bizim yediyimiz yemdədir. Yəni heyvanın məhsulu onun ağzındadır. Biz yemi 3 kiloya salsaq, süd məhsulları aşağı düşəcək. Bəzi hallarda yemi 5 kiloya qədər qaldırırlar və yaxud da 6 kilo qaldırmaq mümkündür. Əgər siz yemi 4 kilo ilə yem versə, 8 süd alır, 5 kilo verəndə heyvan sizə o yemə qarşılıq cavab verirsə, südün miqdarını 10 litrə qaldırırsa, artıq 5 kiloqram yemləyə bilərsiniz. Yox, bir neçə gün, məsələn, bir 15 gün nisbətən ehtiyacından artıq yemlədiniz və yediyi yemə qarşılıq vermədisə, əlavə israf eləmək ehtiyacı yoxdur. Yəni, əlavə çox yemləməklə o sizə çox süd verir. Çünki potensial deyilən heyvanların genetik bir potensialı var, süd vermə qabiliyyəti var. Bu, cins heyvanlarda da fərqlidir. Yəni, südlü cins heyvanlar yediyi yemə qarşılıq verirlər. Məsələn, 22-24-25 litrə qədər qarşılıq verirlər və onlar da gün ərzində 10 kiloqrama qədər yem yiyə bilirlər. Siz 8 kilo yem versiniz, 20 litr süd verir, 10 kilo yem versiniz, 25 litr süd verir. Yəni, hər kiloqram yemə görə ən aşağısı 2-2 litr süd artırmalıdır. Artırmadığı təqdirdə, məsələn, 10 litr süd 10 kilo yem verməyə ehtiyacı yoxdur. Çünki siz verdiyiniz yem zaten o südə çevirə bilmir və onu peynindən çölə atır. Həm də sizə iqtisadi zərər vurur. İkinci məsələ nədir? İkinci səbəb yemləmə rejimidir. Yemləmə rejimi haqqında mən bir neçə dəfə danışmışam. Ümumiyyətlə, köçətməli heyvanlarda mütləq heyvanlar rejimlə yemlənməlidir. Yəni, tutaq ki, gün ərzində iki dəfə yem veririksə, heyvanlara həm yemi yemək, həm də onu həzm eləmək üçün vaxt vermək lazımdır. Və əksər təsərrüfatlarda olan yanlışlar nədir? Fermerlərimiz qüvvəli yemi qabaqca verirlər, sonra qaba yemi verirlər. Bu, yanlış yanaşmadır. Mütləq qaba yem birinci verilməlidir. Yəni, ot, saman, silos, qaba yem kimi nə verirsinizsə? Yəni, qaba yem bunlar aiddir. Ondan sonra qüvvəli yem, yəni arpadan, buğdadan, çiğitdən, kəpəkdən düzəltdiyiniz yemi vermək lazımdır. Yəni, rejim heyvanların həm işgəmbənin mikroflorasını yaxşılaşdırır, gəvşəməni qaydaya salır. Çünki heyvan öncə qaba yemi yediyi zaman ağız suyu, yəni parotis bezindən, tüpürcək vəzindən ağız suyu gəlir. Ondan sonra tökülür mədəyə. Mədədə müxtəlif fermentlərin enzimlərinin təsirindən və bakteriyaların təsirindən fermentasiya olunur, sonra onu gəvşəyir. Əgər samanı qabaqca verir və yaxud otu qabaqca verir, sonra qüvvəli yemi verdiyiniz zaman heyvan gəvşəmə nəticəsində o qüvvəli yemi də geri qaytara bilir. Amma qüvvəli yemi qabaqca yeyir, sonra otu samanı yediyi zaman gəvşəmədə mədə qısılmasında otu saman iri haldadır da, iriksə bunlar gəvşənilir. Amma sizin üyüdərək, istadaraq verir və yaxud quru şəkildə verdiyiniz ağız suyuna istanıb palçıq möhtəviyyət şəklində olan yem qalır işgəmbədə. Yəni onu gəvşəyə bilir. Biri də budur, Kənan müəllim. Heyvanın qabağı boş qalmamalıdır. Hə, indi burada mən onun haqqında da danışacağam. Ümumiyyətlə, rejimlə yemləmə zamanı heyvanın qabağı boş qala bilər. Çünki siz ehtiyacı hesablayırsınız. Dediyim kimi, hər tutaq ki, 50 kiloya 1 kilo və yaxud 60 kiloya 1 kilo yem ölçüsü ilə verdiniz. Səhər axşam yemlədiyiniz zaman heyvan zaten səhər yeyəndən sonra bir 6 saat ərzində ona vaxt lazımdır. Yəni, mədədə fermentasiya olsun, sonra gəvşəsin, sonra onu mədənin digər kameralarına ötürsün, oradan nazik bağırsağın digər hissələrini ötürsün, buradan xovlar o qidalı maddələri qana soğursunlar, müsamirə vasitəsindən geçsin, qara ciyərdən, böyrəkdən keçsin, təmizlənsin, digər bütün orqanlara verilsin və nəticədə toxumaların böyüməsi baş versin. Yəni, bu böyük bir prosesdir. Bu proses, siz gün ərzində 5 dəfə yemləməklə bu prosesi pozmuş olursunuz. Yəni, rejim heyvanlarda ən vacib amillərdən biridir və səbəbin də biri rejimi pozmaqdır. Biz rejimi pozuruq, məsələn, bəzi təsərrüfatlar gündə səhər arpa verirlər, sonra saman verirlər, yonca verirlər, gün orta saman verirlər, axşam bu səfər arpa olmur, çiğit verirlər. Yəni, hər porsiyonda yemi dəyişirlər və yaxud porsiyonların arasındakı vaxtı az qoyurlar, heyvanlar yeyəndən sonra həzm olmaya vaxt tapmırlar. Yəni, belə bir deyim var, heyvan yeyəndə deyil, yatanda köçər. Yəni, heyvanı yeyəndən sonra onun yataraq o həzm prosesini axıra tatdırmasına şərait yaratmaq lazımdır. Yəni, deməli, bu südlük fermalarda da belədir. İkinci ən böyük səbəb yemləmənin rejimidir. Yemləmə rejimi. Rejimi. Südlük təsərrüfatlarda, biz bəzi təsərrüfatlarda oluruq, deməli, nə edirlər?
Heyvanları sağmadan önce yemliyirlər, güvəli yemi verirlər. Sonra heyvanı sağlar, sonra qaba yemi verirlər. Bu da tamamilə yanlış yanaşmadır. Mütləq birinci qaba heyvan sağılmalıdır. Əgər sağmalı heyvansa, səhər tezdən heyvanı sağdı, sağından sonra qaba yemini, sonra güvəli yemini vermək lazımdır ki, heyvan sağılandan sonra məmə klapan məmələrini ağzı açılır, o yem yediyi vaxtda ayaq üstə durur. O məmə öz-özünü müdafiə edir. Yəni klapanların ağzı bağlı olmaq mastit xəstəliyi yoluxmasın bir. İkincisi heyvanda enerji balansının pozulması baş verir. Yəni heyvanı sağmadan öncə yemlədiyiniz zaman bədəndəki bütün enerji yönləndirilir mədədə həzm sistemini başlatmağa. Yəni tüpürcək vəziləri, mədənin enzimləri, müxtəlif şirələr falanlar mədənin motorikası başlayır işləməyə. Bu səfər siz aparatı qoşdunuz ki, onu sağasınız. Yəni heyvanlarda enerji qısıtlıdır. Az enerji ilə həyatını sürdürməyə çalışır zaten və o enerjini də 5 yerə bölə bilmir. Ya həzm eləməlidir, ya süd verməlidir və yaxud da ki, qaçmalıdır və yaxud yürməlidir və yaxud yatmalıdır. Bu enerjini biz parçaladığımız zaman nə doğru dürüst həzm eləyə bilmir, nə də doğru dürüst süd vermir. Ona görə də heyvana bu işlərin hamısını mərhələli şəkildə həyata keçirtmək və enerjinin hər biri üçün ayrıca paylanmasını təmin eləməkdən ötürü mütləq bu işlər növbəli şəkildə görülməlidir. Birinci sağılmalıdır, sonra qaba yem verilməlidir, sonra güvəli yem verilməlidir. Üçüncü ən böyük səbəb nədir? Üçüncü səbəbimiz fermalarda, təsərrüfatlarda havalandırmadır. Havalandırma. Bəli. Havalandırma. Deməli, bu həm kökətmə fermalarına, həm də südlük fermalara aiddir. Fermerlərimiz heyvanların yemək ehtiyacının olduğunu bilirlər. Yəni, müxtəlif yem xammalları alırlar, qarışdırırlar, yayda ot salırlar, toplayırlar. Bilirlər ki, heyvana yem vermək lazımdır. Çünki heyvan yemi yeməyəndə məliyir, səs-küy salır və yaxud kökərmir və yaxud süd aşağı düşür. Amma havanı biz özümüz təmin eləmirik. Havanı Allah yaradı və heyvanda tənəffüs prosesi zaten bizdən asılı deyil, özündən də asılı deyil. Tənəffüs eləməlidir. Heyvan yemsiz 15 günə qədər qala bilir. Susuz 2 gün qalır, amma havasız 2 dəqiqə qala bilməz. Deməli, ən vacib məsələnin biri də havadır. Amma çox təəssüflər olsun ki, bəzi ferma təsərrüfatlarda bütün qapını, pəncərəni, bütün hava girən yerləri qapayırlar ki, heyvana soyuqdur, külək hərlənir və heyvanın nəticədə qaz kamerasında boğurlar. Bilirsiniz, yeyilən yemin həzm olunmasından ötürü yanma prosesidir. Yəni, bu kimyəvi yanma prosesidir. Kimyəvi yanma prosesinin mütləq oksigen lazımdır. Və qanda da oksigen həm toxumalara lazımdır, həm də bağırsaq xovları tərəfindən qana sorulmuş qidalı maddələri özünə birləşdirir, toxumalara daşımaqdan ötürü oksigen lazımdır. Eyni zamanda oradakı gedən kimyəvi çevrilmələrə də oksigen lazımdır. Bir çıraq təsəvvür edin, yəni neftlə işləyən çıraq. Siz əlinizə o lampanın ağzına tutsanız, orada hava keçməsə, o çıraq sönəcək. Və yaxud bir peçin ağzını qapasanız, hava keçməyə yer olsa, oradakı yanma prosesi dayanacaq. Bu deməkdir ki, yəni oksigen olmadan yanma prosesi yoxdur. Orqanizmdə də belədir. Heyvan oksigenlə tənəffüs eləməlidir ki, daxildə gedən kimyəvi proseslər, yəni o parçalanmalar baş versin. Yəni yediyindən yararlana bilsin. Havalandırma çox vacib şərtdir. Mütləq tövlə şəraitində, tövləyə girdiyiniz zaman özünüz tənəffüs eləyə biləcəyiniz bir hava şəraiti yaratmaq lazımdır. Havalandırma süd məhsullarına 50%, kökətmə məhsullarına 35-40%-ə qədər təsir eləyir. Yəni doğru havalandırma verdiyiniz zaman 50% süddə, 35-40%-də ətdə daha yüksək nəticə əldə eləmək mümkündür. Cənabım, üçüncü səbəbə qədər gəldik. Siz balaca bir ara verək, kiçik bir ara və bizim izləyicilərimizdən xahiş edək ki, bizim bu yayımlarımızı bəyənsinlər, paylaşsınlar, kanalımıza abunə olsunlar. 4-5-ci səbəb var dostlar. Qısa aradan sonra 4-cü səbəbdən davam edəcəyik. Agrobiznes TV-nin bütün canlı yayımlarını anında izləmək istəyirsinizsə, bəyən, kanala abunə olun və hökmən zəng düyməsini sıxın. Bununla da siz bizim bütün canlı yayımlarımızı olduğunuz məkandan izləyə biləcəksiniz. Agrobiznes TV yalnız zəhmətkeş insanların tribunasıdır. Deməli, heyvanlarımız niyə kökəlmir? Südü niyə artmır? Mövzumuz budur dostlar. 5 səbəb. Əsas səbəblərdən danışacağım. Ehtiyaclar izah elədiniz, yemləmə rejimi izah elədiniz, havalandırma və nəhayət dördüncü ilə dördüncü səbəbimiz ən vacib səbəblərin biri su varmadır. Su varma. Deməli, bəzi fermer təsərrüfatlarında, ümumiyyətlə, əksəriyyətində demək olar ki, avtomatik su varma sistemləri qurulmur.
Yəni əllə suvarmağa çalışırlar və yaxud axurlara əllə mexaniki şəkildə suyu açırlar. Heyvanı gündə səhər yemindən qabaq, bir də axşam yemindən sonra su verirlər və yaxud qabaq. Əslində bu doğru deyil. Çünki bir südlü heyvanın tutaq ki, canlı ağırlığı 450 kq-a, gündə də bir 8-10 litr süd verən yerli inəyin gün ərzində 80 litrə qədər su içməyə ehtiyacı var. Amma o 80 litr südü suyu üz istəyirəm. Siz 2 dəfə suvarmada o içə bilmir. Çünki bunun işlənməsinin müəyyən bir tutumu var. Orada dünəndən yediyi yem var, bu gün yediyi yem var və o bir dəfə 80 litr su içə bilmir. İçə bilmədiyi zaman, yəni ehtiyacı olan qədər içir, yəni qarnının tutumu qədər. Amma ehtiyacını qarşılamır axı. Yəni ümumiyyətlə köçətmə heyvanlarında, süd heyvanlarında daimi suya ulaşması, yəni daimi suya çatması, əl çatan olması lazımdır bütün təsərrüfatlarda. Təsəvvür edin ki, südün 85-88% sudur. Köçətmə heyvanlarında gün ərzində 1 kg canlı ağırlığı alırsa, onun 800 qramı sudur. Çünki bu heyvanın canlı ağırlığının 80% zaten sudan ibarətdir. Yəni su köçətmədə önəmsənilməyən, amma ən vacib elementdir. Çünki biz bir gün ərzində 1 kilo yarım diri çəkə almışıqsa, təsəvvür edin ki, bunun 80% sudur. Yəni cəmi orada 200-300 qram quru maddə var ki, onu da bəzi proteinlərdən, karbohidratlardan, yağdan və s. vitaminlərdən, minerallardan təşkil olunur. Qalan ən böyük hissəsi sudur. Və biz bu suyu heyvanlara təmin eləməliyik və içməli su təmin eləməliyik. Yəni duzlu, şor, turş, cod su çalışın ki, heyvanlarınıza özünüzün içə biləcəyiniz keyfiyyətdə su təmin edin. Yəni kanallardan, arxlardan, uzun müddət saxlanmış ambarlardan su verməyin. Bakterioloji çirklənmiş su verməyin. Çünki heyvanlar sudan zəhərlənə bilirlər hətta. Yəni su varma, həm köçətmə, həm südlü heyvanlar üçün ən vacib yemdən də mən deyərdim ki, vacib amillərdən biridir və bizim nəticə ala bilməməyimizin ən böyük səbəblərindəndir. Tutaq ki, belə deyək, bir köçətmə fermasında səhər axşam yemləmə eləyirik, gündə 2 dəfə də su verir. Bu yanlışdır. Ən aşağısı 2 dəfə yemləmə eləyirsə, ən aşağısı 4 dəfə su vermək. Hər 3 saatdan bir heyvana su vermək lazımdır. Söhbət qapalı rejimdə saxlanır. Qapalı rejimdən gedir. Yəni təbii ki, yəni yemləmə əsasən qapalı rejimdə saxlanılan təsərrüfatlardan yemləmə aparır. Bu dəqiqə yaz dövrüdür. Çölə buraxırlar heyvanlar yaşıl yemlə yeyir, su ehtiyacını qarşılayır zaten. Amma onlarda da hər bir halda axşam tutaq ki, quru ot verirlərsə, yenə axşam su verilməlidir. Su verilməlidir. Bəs suyun temperaturu? Suyun temperaturu, məsələn, qışda yüksək məhsullarlı heyvanlarda 5-6 dərəcəyə qədər suyun temperaturunu, hətta bəzən 18 dərəcəyə qədər suyun temperaturunu qaldırırlar. Çünki biz suyun temperaturunu qaldırmadığımız zaman heyvan soyuq su içəndə orqanizmdə istilik itirməsi baş verir. Yəni əlavə enerji sərfiyyatı baş verir. Çünki o su, məsələn 30 litr su içir, bədəndəki temperaturu çəkirdə su bilirsiniz. Həm istiliyi ötürmək qabiliyyəti yaxşıdır, həm istiliyi yudmaq qabiliyyəti yaxşıdır. Ona görə də nisbətən ilıxladılmış su, böyük məsələn komplekslərdə ilıxladılmış su verildiyi zaman 10%-ə qədər süd məhsullarına təsir eləyir. Amma köçətmə heyvanlar üçün bu o qədər də fərq eləmir. Yəni normalda 4-5 dərəcə temperaturda 4-5 dərəcə temperaturda olan su içərək qış dönəmində də yaşamını sürdürə bilir. Bundan əlavə, suvarmadan başqa tövlənin şəraiti, yəni 5-ci səbəb bizim heyvanlarımız yeyir, amma köçəlmir və yaxud süd vermir. 5-ci səbəbi tövlənin şəraitidir. Yəni tövlədə şərait nədən asılıdır? Bizim heyvanlarımız əgər rahat deyilsə, yəni özlərini rahat hiss eləmirlərsə, güvəndə hiss eləmirlərsə, burada məhsullardan söhbət gedə bilməz. Qədim bir rəvayət var, deyir, bir şah vəzirinə tapşırır ki, 2 dənə qoyun verəcəm sənə, məsələn 50 kilo diri çəkidə, elə yemlə ki, bu nə artmasın, nə azalmasın. Vəzir də qoyunları bir qəfəsə salır, qabağında da bir canavarı bir qəfəsə salır. Qoyunları nə qədər yemləyir, yemləsin, qoyun nə arıqlamır, nə kökəlmir. Yəni canavarın qorxusundan nə çəkini atmır, nə də azaltmır. Yəni burada diqqət çəkiləsi məqam nədir? Heyvan stresdə olduğu zaman sizə məhsul verməz. Yəni yaşama payını əlavə pay versəniz belə, yəni qüvvəli yemlə dəstəkləsəniz belə, heyvan əgər stresdədirsə, rahat deyilsə, yatmaq yeri narahatdırsa, uzanmaq yeri narahatdırsa, məsəl üçün tutaq ki, tez-tez təsərrüfatı fermanın içinə girib onları qaldırırlar, oyadırlar, traktorla ora keçirlər, bura keçirlər, daqqıldadırlar, duqquldadırlar, müəyyən təmir tikinti işləri görülür, filan olursa, məhsulları aşağı düşəcək. Çünki heyvanlar səs-küyü sevməzlər. Bunların əcdadları zaten insanlardan uzaqda, dağların kəlləsində, nə bilim, meşələrdə, gizli yerlərdə, vəhşi heyvanlardan qaçaraq, gizlənərək, sakit tərzdə yaşamağı özlərinə həyat seçiblər. Bu heyvanların yəni
əcdadları belə yaşayıblar və biz də ferma şəraitində əhilləşdiririk, saxlayırıq və onlardan istifadə edirsə, mütləq onların rifahını nəzərə almalıyıq. Heyvanlar, süd verən heyvanlar üçün yatacaqlar nəzərdə tutulmalıdır. Bu istəyir plastikdən olsun, istəyir torpaq döşəmələr olsun, istəyir qum döşəmələr olsun, nəsə müxtəlif növlər var. Yatacağını rahat eləmək lazımdır. Suya rahat əl çatan olmalıdır, istədiyi vaxtda su içə bilməlidir. Yaxşı havalandırması olmalıdır. Yemləmə rejiminə düzgün əməl eləməliyik və ehtiyaclarını qarşılamalıyıq. Bu 5 əsas səbəbi aradan qaldırdığımız zaman biz heyvanlara verdiyimiz yemlə nəticə görəcəyik. Yəni, əsasən, ölkə ərazisində mənim gəzdiyim bir çox təsərrüfatlarda olmuşam, həddindən artıq çox təsərrüfatda olmuşam və əsasən gördüyüm 5 səbəbdən dolayı nəticə ala bilmirlər. Baxmayaraq ki, yem yedirdirlər. Və mən sizə bir şey deyim, bu səbəblərin əksəriyyətinə heç xərç çəkmək lazım deyil onu düzəltmək üçün. Yəni, pəncərəni açmaq üçün heç bir xərç lazım deyil. Pəncərəni açacaqsan, sadəcə havalanma gələcək. Və yaxud onsuz da bu suyu hər gün bunu açıb verirsən. Bir yüngül bir xərçlə bir avtomatik suvarma quraşdırmaq olar ki, heyvanlar daimi su içsin. Ya da heç olmasa gündə bir 5 dəfə özün əziyyət çəkib bu suyu açmasan heyvan su içməlidir. Eyni zamanda tövlədəki döşənəcəkləri müəyyən xərç tələb oluna bilər, amma əgər həyətdə yer varsa torpağın üzərinə bir çardaq düzəldib heyvanı açığa buraxmaları ki, o torpağın üstündə yatsın, həm gün dəyişsin, həm də ki, rahat yerdə yatsın. Yəni, bu səbəbləri aradan qaldırdığımız zaman və ehtiyacları düzgün qarşıladığımız zaman mütləq heyvanlar sizə zəhmətinizin qarşılığını verəcəklər. Çox sağ olun. Biz artıq 5 səbəbi Kənan müəllim açıqladı. Fermerə nə lazımdır? Heyvanı sürətlə kökəlsin, heyvanın süd artımı hər laktasiyada artsın və heyvanlar daha çox qazansın. Dostlar, 5 səbəbi aydınlaşdırdıq. İndi sizin suallarınızı da cavablandıracaq, şübhəsiz. Amma çox vacib bir məlumatlar sizin diqqətinizdə çatdıraq. Agrobiznes TV olaraq biz zootexnik xidmətini və baytarıq xidmətini sizin istifadənizə vermişik. Artıq Bərdədə və Qobustanda biz iki fermiyə baxışlar keçirmişik, məsləhətlər vermişik. Bu barədə qısa, deməli, bu xidməti necə işləyir, bu barədə sizdə bir rəy təəssürat yaradaq. Sonra artıq, yəqin ki, Kənan müəllim etiraz eləməz, biz suallara başlayalım. Əlbəttə. Əziz izləyicilər, Agrobiznes televiziyasının bir müddət əvvəl elan elədiyi zootexnik xidməti Qobustan rayonunun Yüksək Dağ kəndlərinə doğru irəliləyir. Ünvanımız Qobustanın ən məşhur kəndlərindən biri olan Xirmilli kəndindəndir. Bax, bu kənddə fermer təsərrüfatı quran bir sahibkar bu xidmətə müraciət eləyərək təsərrüfatına baxış keçirilməsi onlara lazımi məsləhətin verilməsi ilə bağlı bizə müraciət eləyib. Biz də komanda olaraq üzümüz Xirmilliyə doğru gedirik və təsərrüfatlarda problem nədir? O sahibkarın hansı məsələlərini narahat eləyirdi, hansı tövsiyələr verdi? Bu barədə verilişimizi sizə geniş danışacağıq. Getdik Xirmilliyə. Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Biz bugün Agrobiznes Məsləhət Mərkəzi Qobustan rayonu Xilmilli kəndində bir təsərrüfatda, Natiq qardaşın təsərrüfatındayıq. Təsərrüfatda toplam 100 başa yaxın büyükbaş heyvan var, iri buluzlu heyvan var və müəyyən problemləri vardı. Onunla əlaqədar bugün təsərrüfatda olmuşuq. Təsərrüfata ümumi baxış keçirdik, müxtəlif məsləhətlər verdik. İşin planlaması, yemləmə və digər qüsurlar, ümumiyyətlə, bu haqda fermerlərin dəqiq məlumatları yoxdur. Yəni, sağ olun, gəldiniz, həmin nöqsanları dediniz. Yəni, bu bizə bir böyük bir, belə deyək, plusdur. Verilişimizin yeni bir ənənəsi həm də bu verilişdə süd içməyimizdir. Kənan bəyəm, südü də hərdən qurtumlayaq. Sizə belə bir sual. Bu qədər ki, fermaları gəzirsiniz, təsərrüfatlarda olursunuz.
Süd istehsalın insanları süd istehlak edir mi? Aslında bu çok ciddi problemdir. Ben bir neçə dəfə də bu barədə irad tutmuşam. Yani fermerler. İrad deyəndə bir tövsiyə kimi demişəm ki, məsələn gedirsən təsərrüfata otursan bir otağı var, bir ofis var da. Təkcə mənim çay içsiz, kofe içsiz, nə su içsiz deyirəm, süd içirəm. Baxın belə qəribə baxırlar ki, yani süd necə yani biz deyirəm burada süd istehsal eləmirsiniz. Niyə süd təklif eləmirsiniz ki? Və yaxud işçilərinizə günortamı, səhər yeməyindəmi, günorta yeməyindəmi və yaxud arada bir tutaq ki bir fasilədəmi çaydansa süd təklif eləyin və yaxud süd məhsulu olan bir ayran təklif eləyin. Bilirsiniz, özümüz istehsal etdiyimiz məhsulun istehlakçısı deyiliksə və biz də bu ölkənin bir fərdiyik. Nəticədə südün qiymətinin ucuz olmasından girələnməyinə dəyməz. Çünki biz süd içmə vərdişini yaratmamışıq. Düzdür, bütün evlərdə demək olar ki, pendir kimi, məsələn, süd məhsulunun bir pendir hamı yeyir. Amma qatıqdan istifadə edən, süddən istifadə edən, nə bilim, kərə yağından istifadə edən, müxtəlif ayrandan falandan, süddən alınan yan ürünlərdən, şordan, kəsmikdən, xamadan istifadə edən adamlarımız çox azdır. Əsasən də xam süddən istifadə edən adamlarımız azdır. Hətta Qurani Kərimdən Nəhl surəsi 16-cı surə 66-cı ayədə də süd haqqında məlumat var. Yəni, süd halal bir neymətdir. Və sizi inandıram ki, Azərbaycanda istehsal olunan südlərin elə hamısı demək olar ki, orqanikdir. Çünki burada ölkəmizdə o kimyəvi məhsullardan istifadə edən, nə bilim, çox genetiki modifikasiya olmuş heyvanlar falan yoxdur. Hamısı yerli heyvanlardır və ən orqanik, ən təmiz süddür elə bizim ölkədə istehsal olunan süddür bəlkə də dünyada. İndi belə desəm, biraz da bəlkə də obrazlı çıxar. Süd çox vacibdir. Süd içmək yaxşıdır. Süd istehsal edən, istənilən biz heyvanlardan soruşsaq ki, südü sata bilirsən, hamısının cavabı bir məna olacaq hamısı ki, yox, lazımdır. Sata bilmirəm. Amma heç özünüz belə içmirsiniz. Bəli, istehlak eləməyə təbliğ eləmək lazımdır. Özünüz bilmək lazımdır. Kimsə onu alıb içməlidir. Öz uşaqlarına, öz qohum əqrəbələrinə təbliğ eləməlidir. Yəni, özü örnək olmalı ki, bax, mən süd içirəm, süd çox vacibdir. Ondan sonra insanlar da buna təşviq eləmək lazımdır. Bəli, dostlar, süd içib içməmək sizin şəxsi seçiminizdir, amma biz sizdən xahiş edirik bizim kanalımıza abunə olun, yayımları bəyənin. Bu, bir dostcasına sizə elədiyimiz qınaqdır, sizdən umduğumuz bir işdir. Süd işinə qarışmırıq, biz içirik gördüyünüz kimi. Evet. Amma bizə dəstək olan Agrobiznes TV platformasına kömək eləyin, çünki bizim bu kömək ehtiyacımız var, izlənməyə, baxışa, yayılmasına çox qiymətli informasiyalar var. İstəyirik ki, daha çox insan faydalansın, ona görə əliniz elə bax o düymədə olsun xahiş edirik və kənddə kəsəkdə kim ağınızı gəlirsə bu yayımı göndərin. Onlar da bizlə qoşulsunlar və artıq biz başlayaq suallara cavablar. Buyurun. Başlayaq. Ramaz İsmailovun sualından başlayıram. Deməli, inəyə 500 qram qarğıdalı, 500 qram buğda soyası. Buğdanın soyası? Buğda soyası yazıb, ola bilər buğda soya demək istəyir. Elə ola bilər? Bilmirəm. Hə. Soya sözün unudur. 500 qram buğda, 2 kilogram kəpək qatdım, verdim. İnək 2-3 gün yedi, sonra ya ot ya da yem yedi, nə də ola bilər. Nəsə, bu dünən də yazmışdı. Ramal bizdə nə istəyir, mən 2 gündə başlayır. Nə demək istəyir ama? Yəqin bilmək istəyir ki, arpa buğdadan yem düzəldib vermiyorlar. Əgər heyvanın, bayaq dediyim kimi, heyvanın hər litr süd məhsullarına görə 2 kilogram qüvvəli yem düzəldin, verin və çalışın ki, ta ki 8 kilo yem verəcəksə, onun 6 kilosu arpadan, buğdadan, qarğıdaldan olsa da, heç olmasa 1-2 kilosu protein əsaslı yemlərdən, kəpəkdən, çiğitdən, soya şorotu varsa, soya şorotundan və s. ibarət olsun, o zaman ehtiyaclarını nisbətən qarşılanmış olarsınız. Yem xam mallarından başqa, hətta onların ehtiyac olan, məsələn, duzdur, sodadır, mərmər tozudur, vitamin premixlərdir. İmkan daxilində əlinizdə hansılardan varsa, onlardan da əlavə eləyin. Eliyək. Eldar Məmmədovun sualı. Eldar soruşur ki, keçiyə kəpək və yarma verirəm. Keçiyə, cinsin yazmır. Doğumdan sonra bir neçə gün kəsməliyəm, yoxsa yemi artırmalıyam? Yox, əksinə. Doğumdan sonra mütləq, yəni boğaz vaxtı da yemləmək lazımdır. Doğumdan sonra keçilən hər litr süd məhsullarına görə 400 qram qüvvəli yem vermək lazımdır. Ən aşağısı 16 proteinli yem vermək lazımdır. Yəni təkcə kəpəklə, buğdayla olmaz. Çünki kəpəyin özünü zaten 15 protein, sırf kəpək versəniz belə 16 protein ala bilməzsiniz. Heç olmasa əlavə olaraq ya soyanın şurotundan, ya günə baxan şurotundan və yaxud pambıq çiğidinin şurotundan heç olmasa əlavə eləyin. Bir qarışıq düzəldin, ta ki 2 litr süd versə 800 qram, 3 litr süd versə 1-200 qram gün ərzində yemləyin. 2 dəfə yem verin səhər axşam, sağımdan sonra mütləq. Deməli, soyuq payız ingiliscədən tərcümə edəndə mən belə başa düşürəm ki, soyuq payız adlı bir izləyicimiz var.
belə bir sualı var. Faizlə bağlı deyil sual. Sualı. Deməli kökəltməyə iynə vurmaq istəyir və ya vurub. Bəli. Soruşmaq istəyir ki, yerli cinsə istinad edim yoxsa xaricdən gələn cinsə? İnəklərdən gedir söhbət yoxsa erkək danalardan yazır. Ola bilsin ki, bəzi təsərrüfat sahibləri belə bir yəni belə deyək də belə bir yönləri var ki, onlar qoca inəkləri alırlar, yəni bala inəkləri. Sonra inəklərin özündə kökəldirlər, balasını saxlayıb inəyi satırlar ət kimi. İnəklərin yaşlı inəklərin kökəldirilməsindən ötürü onlar mütləq qüvvəli yem vermək lazımdır. Ümumiyyətlə yaşlı orqanizmlərin təzədən ət alması prosesi biraz geniş baş verən prosesdir. Çünki cavan orqanizm yemə daha yemdən yararlanma oranı, yəni yemdən yararlanma nisbəti daha yüksəkdir. Yaşlaşmış, metabolizmi pozulmuş, ürək qan damar problemləri, məsəl üçün insanlar kimi də bunlardır. Bilirsiniz, verdiyiniz yemə cavab verməkdən ötürü mütləq daxil orqanların saz vəziyyətdə olmalıdır. Amma heyvan yaşlaşanda artıq məsələn bir neçə doğum, 7-8 doğum keçirdəndən sonra müəyyən damar problemləri baş verir, qaraciyərin, dağciyərində müxtəlif problemlər olur, bağırsaqda müxtəlif problemlər olur və verdiyiniz yemdən yararlana bilmir. Ona görə də qüvvəli yemdən yemləmək lazımdır. Və yaşlı heyvanların hər 80 kiloqramına 1 kiloqram qüvvəli yem hesabı ilə yemləyib vermək lazımdır. Çünki 60 kiloqramına ehtiyacdır. 80 kiloqramına 1 kiloqram qüvvəli yem hesabı ilə qüvvəli yemdən yemləmək lazımdır. Bir neçə ay, yəni 2 ay, 3 ay, zaten 3 ay can o verdiyiniz yemə cavab vermirsə əlavə xərç çəkməyinə dəyməz. Bordaq danıya səhər vaxtı birinci otu yoxsa yem vermək? Bax, biz bayaq elə o məsələdən danışdıq, yemləmə rejimində mütləq birinci otu vermək lazımdır, sonra yemi vermək lazımdır və gün ərzində də bir 4 dəfə ən aşağısı hər 3 saatdan bir su vermək lazımdır. Təşəkkür. Fuad Xəlilov, yerli inəyə 100 kiloqram yem rasionu deyərdiniz. Əlimizdə arpa, çiğit, qarğıdalı, kəpək var. Südlük yem rasionu deyərdiniz. Bunları necə qatışdıraq? Valla o heyvanın, bilirsiniz, yerli inək indi neçənci laktasiyadadır, nə qədər vaxtı doğub, sağım gün, neçənci sağım gündə. Tutaq ki, 10 ayda sağırlırsa artıq ona siz neynəsəniz, süd artırmayacaq. Çünki qurutmağa doğru gedir. Və yaxud boğazlığı varmı, yoxmu, bunu dəqiq bilmək lazımdır. Yəni, amma arpadan, buğdadan, çiğitdən, kəpəkdən belə eləyə bilərsiniz. Dediyim kimi, əgər 100 kilo yem düzəldəcəksinizsə, o 100 kilonun bir 25 kilosu çiğitdən, kəpəkdən, müxtəlif şurotlardan ibarət olmalıdır, yəni proteinli mazdır. Əgər təkcə çiğitlə kəpəkcə əlinizdə, amma bir 30 kilosu, yəni biraz nisbəti çox olsun, 30 kilosu kəpəkdən, çiğitdən ibarət olsun, 70 kilosu arpa buğda qarğıdaldan. Və məhsuldarlığına görə də yemləyin. Ta 8 litr süd verirsə, 4 kilo yem verin. Əgər hiss edirsinizsə ki, daha çox yem versəniz, daha çox süd verəcək, dənəmə yanılma yöntəmi deyirlər türklərə. Yəni, istifadə edib səhvlərinizi görərək, yəni yoxlaya bilərsiniz, bu süd verir, vermir. 5 kilo yemləyin, görün 10 litr süd verəcəkmi? Verəcəksə, tamam, 5 kilo ilə yemləməyə başlayın. Yox, vermirsə, yemi yenidən salın 4 kiloya. Əgər 8 litr südə qalacaqsın. Dostlar, Kənan müəllimin verdiyi cavablar sizi təmin edirsə, istədiyiniz cavabı alırsınızsa, xahiş edirəm, ona təşəkkürünüzü bildirə bilərsiniz. Bu təşəkkür yayımlarımızı bəyənmək, kanala abunə olmaq və paylaşmaq. Nə qədər çox paylaşsanız, bu informasiyalar daha çox insanlara yayılacaq. Əslində, siz bunda daha çox maraqlı olmalısınız. Çünki kənddə yaşayırsınız, təsərrüfatla məşğulsunuz. Yaxınlıqda da təsərrüfat var. Ola bilər, siz bizi izləyirsiniz, o izləyə bilmir. Ona da verin, qoy boş vaxtı. Bu informasiyaları almış olsun. Çünki sualların çoxu təkrarlanır, bir-birinə yaxında oxşardır. Bəli. Ola bilər ki, bu cavablar deyil, istədiyiniz sualı ala bilərsiniz. Ehtiram Əliyevin sualı ilə söhbətimizi davam eləyək. Ehtiram soruşur ki, heyvanın diri çəkisini necə bilmək olar, əgər tərəzi yoxdursa? Heyvanın diri çəkisini təyin eləməkdən ötürü, əgər sərişdə varsa, gözəyarı təyin eləmək mümkündür. Və yaxud o işi bacaran tutaq ki, qəssəblərdən maraqlanma olar ki, gəlsin, baxsın, deyilsin. Məsələn, mən adam doğururam, bizim kəndimizdə bir 10-15 nəfər elə adamlar var ki, baxanda gözünü təyin edə bilir. Bu, yəni, bir vasitədir ki, çəki qoya bilən adamlarla. Bir də kilogram metrə deyilən bir metrələr var. Yəni, ip, belə, o parça metrələr vardır, 10 kimi bir metrələr var. Amma o metrələr cinsə özəldir. Tutaq ki, angus üçün ayrıdır, simental üçün ayrıdır və o safqan cinslərdə daha dəqiq çəki göstərir. Tutaq ki, kilogram metrəni alıb yerli heyvanın
cidoğun belə deyək də cərdanlığını, sinəsinin ölçüsünü, qucumunu, döş qucumunu ölçsəniz, orada bir 15-20 kilo, bəzən 30 kilo yanılma ola bilir. Orada necədir? Heyvanın qabaq qolunun arxasından sinəsini də belə deyək, belindən sinəsinə qədər ölçürlər, o ölçünün arxasında çəki yazılır. Hansı çəkidə dayanırsa, o çəkidə göstərir. Amma kilogram metrələr dediyim kimi cinsə özəldir və bəzən yerli cinslərimizdə və yaxud mərəzlərdə çox da dəqiq göstərmir. Vüsal Həmzə, bordaqda olan kökəlmiş, erkək dananı qonşular inəklərin höyrə durması üçün istəyirlər. Hı-hı. Bizim bölgələrimizdə ənənəvi metoddur. Bəli. Kəlini ver, bir iki günü yaparım. Əvəzən nə verirlər? Arpa falan, nəsə belə bir şey verir. Natural qaydada ödəşirlər. İstəyirlər, Vüsalın kəlin istəyirlər, çox gözəl. Sual odur ki, kök dananı inək sürməyə buraxsan, arıqlayar yoxsa arıqlamaz? Hə, burada arıqlamandan narahat olmayın. Əsas narahat olması məqam əslində fərqlidir. Yəni, heyvandan hansısa bir xəstəlik keçə bilər. Çünki qonşu təsərrüfatda saxlanan heyvanın brusilyozdurmu və yaxud xlamidioz xəstəliyi varmı və yaxud müxtəlif yolxucu xəstəliyi varmı, yoxmu onu bilmirik. Yəni, sağlamından əmin deyilik. Sizin heyvanınızın onu sürməsi nəticəsində müxtəlif xəstəlik yoluxa bilər. Əsas vacib məqam budur. Amma heyvanın yəni o cins aktı yerinə yetirməsi onu arıqladacaqmı? Bu arıqlatmır. Əksinə testosteronun ifrazını artırdığına görə heyvanın boy hormonu həm də testosteron heyvanın daha da çəki almasına səbəb olur, daha belə canlı cidəyal olmasına. Bu təbii ki, məsələn, gün ərzində bir dəfə bu işi görsədir. Amma bir 10 inəyin üstünə salıb, bir gündə 10 dənə heyvanla elətdirmək, bu əlavə enerji sərfiyyatıdır və heyvanın arıqlamasına səbəb ola bilər. Yəni, heyvanın yorulmadan o işi görməsi, əksinə heyvanın, belə deyək də, boy artmasına səbəb olur. Amma aşırı istismar artıq arıqlamasına səbəb olacaq. Bəli. Kənan Nərmanoğlu, ümumiyyətlə iki dənə Kənan bizə sualı yazıb, biri Nərmanoğlu. Adaşım, salamlayıram hər ikisini. Deməli, Kənan bəyim, sizə hörmət əlaməti olaraq Kənanların sualını səsləndirirəm. Birinci Kənan Nərmanoğlu gəlir. Kənan Nərmanoğlu, Kənan Kazımov və Kənan Əliyev. Maşallah. Sual nədir? Kənan Nərmanoğlu sualı budur ki, lizing yolu ilə cins inəklər verirlər. Bəli. Verirlər iki dənə də Bəli. Sərf edir O Azərbaycan dilində o deməkdir. Yəni siz bu barədə məlumatlısınız. Bu gözəl bir vurğudur. O deməkdir. Yəni siz bunu bilirsiniz. Bu sətir altı məna deməkdir. Sərf edir o, yoxsa necə otarılmayacaq, evdə saxlanılacaq? Qapalı şəraitdə saxlamaq üçün cins heyvanların alınıb saxlanması zaten dövlətin də məqsədi o lizinqdə müəyyən faizin dövlət tərəfindən qarşılanması məqsədi odur ki, fərdi təsərrüfatlarda cins mallar artsın. Yəni, gələcəkdə də damazlıq təsərrüfat kimi ölkədəki böyükbaş heyvanın cins tərkibinin yaxşılaşdırılmasına ötürü nəzərdə tutulmuş bir proqramdır bu. Əgər tövlə şəraitiniz varsa, saxlama yeriniz varsa və qaba yemə ehtiyatınız, qüvvəli yemə ehtiyatınız varsa, əlbəttə ki, alıb saxlamanı sərf eləyər. Amma mən məsləhət görürəm ki, almamışdan qabaq öncə. Tutaq ki, bir dənə, iki dənə alacaqsınız, gündə 20 litr, 30 litr süd istehsal etdiyiniz zaman o südü harada dəyərləndirəcəksiniz, necə satacaqsınız, bu işləri planlaşdırın, yəni marketing tərəfini planlaşdırın. Ondan sonra heyvanları alın və saxlamağa çalışın. Və bir də heyvanları almamışdan öncə o heyvanların saxlanması haqqında müxtəlif internetdən araşdırmalar aparın, necə yemləmək lazımdır, hansı yemlərdən vermək lazımdır, hansı rejimlərə əməl etmək lazımdır. Bunları bir araşdırın, yəni ilkin bir informasiya formalaşsın. Sonra heyvanları alıb saxlaya bilər, əlbəttə o qədər elə bizim tanışlarımız, dostlarımız var ki, alıb saxlamaq olar. Növbəti Kənanın sualına keçirəm. Kənan Kazımov, Aran bölgəsinə simental yoxsa Jersey? Hansı cins sərfəlidir Aran bölgəsi üçün? Jersey cins haqqında biz keçən dəfə bir verilişdə bir qısa anons vermişdik. Bəli. Jersey-nin südü nisbətən azdır simentaldan və yağlılığı çoxdur, amma isti bölgələrdə Jersey-nin yağlılığı çox olmayacaq. Çünki süddəki yağlılıq heyvanın belə deyək də, daha soyuq şəraitə uyğunlaşma, iqlimə uyğunlaşması nəticəsində yaranmış, formalaşmış bir şeydir. Əgər hava istidirsə, heyvan o yağı parçalayaraq bədənin soyutmasını, istilətməsini təmin eləməkdən ötürü enerjisinin qarşısını alacaq, südün yağlılığı aşağı düşəcək. Bu bir. İkincisi, Jersey-nin özü həm balacadır, yəni orqanizmi balacadır,
erkek balası doğulduğu zaman ətliyə o qədər də yararlı olmur. Amma simentalda fərqlidir. Simentalın həm dişi balası yararlıdır, süd verir, həm də erkek balası ətlik kimi yararlıdır. Və simental cinsindən nisbətən belə deyək, aran bölgəsində daha çox saxlanılan heyvandır. Yəni faktikidən gedir də. Məsələn aran bölgəsində bir 200 təsərrüfat varsa, onun 199-unda simental var. Bəli. Amma cinsi bizim ölkə üçün o qədər də məsələn dağ ətəyi və yaxud dağlıq bölgələrdə daha yaxşı olar. Çünki simental çəkisi ağırdır. Sabah siz onu otartmaq istəsəniz, müəyyən bir sahəyə buraxsanız, simentaldansa cinsi daha qıvraqdır, daha yaxşı otlaq şəraitində yararlanır. Qapalı saxlamaq istəsəniz, mən simentalı məsləhət görərəm. Nisbətən həm ölkəyə çox gətirilir o heyvanlar və ölkənin daxilindən alsanız daha yaxşı olar. Yəni ölkənin daxilində doğulmuş, böyümüş, mühitdə uyğunlaşmış, adaptasiya olmuş alsanız daha yaxşıdır. İkinci Dünya Müharibəsi günlərində məşhur bir slogan var idi, şuar var idi. Hər yerə yapışdırmışdılar. Demək olar ki, o İkinci Dünya Müharibəsində düşmən üzərində psixoloji üstünlüyü təmin eləmişdi. Bir dənə yaşlı ana idi, qadın. O barmağın bütün onu izləyən bab elə şahadət barmağını uzadıb bir sual verirdi insanlara ki, sən bugün vətən üçün neynəmsən? Bu çox təsirli bir şuar idi. Onu kimsə düşünmüşdü. Hə. Və hər kəs, bütün Sovet keçmiş rəhmətli Sovet vətəndaşları o sual qarşısında aciz qalırdı. Bugün mən vətən üçün neynəmsən? Özlərinə hesabat verirlər. Bəli. Vicdanları yerinə titrədən bir şuar idi. O cür şuara İkinci Dünya Müharibəsində dostlar, faşizm üzərində qələbəni demək olar psixoloji üstünlüyü təmin elədi. Mən niyə uzaqdan gəlirəm mövzuya? İndi birdən yadıma düşdü. İstəyirəm dostlarımıza belə bir sual verim. Siz bu gün Agrobiznes TV üçün nə etmisiniz? Kanalımıza abunə olun. Ən yaxşı yaxşı. Bəyənin dostlar. Bəyənin, bizə dəstək olun və inşallah biz fikrimiz var ki, verilişlərimizin sayını artıraq, daha çox interaktiv qaydada bu sualları cavablandıraq, amma dəstək bizə dəstək çox əhəmiylidir. Əgər o dəstəyi görsək, biz yenə bir performansını işləyə bilərik. Elman Quliyevin fikirlərinə söhbətimizi davam edirəm. Elman Quliyev sizi və məni salamlayır. Əziz çəkirsiniz, çox sağ olun. Biz sizə minnətdarıq Elman. O sual sənin üçün də keçərdi. Sən bugün Agrobiznes TV üçün nə etmisən? Bu sualı sənə də verir Elman. Göyçaydan salamlayır Elman bizi. Aleyküm. Çox sağ olsun. Elçin Allahverdiyev. Allah kömək olsun sizə. Bizə heyvanların saxlanmasına kömək edirsiniz. Çox sağ olun, minnətdarıq. Allah razı olsun. Siz də bizə kömək edin. Elçin. Dostlar, ictimai müzakirələrdən çox deyilən fikir budur ki, bugün ölkədə kifayət qədər televiziya var, internet kanalları da var. Bunlar hamısı şou ilə məşğuldur, siyasət ilə məşğuldur, insanların beynin başqa istiqamət aparmaqla məşğuldur. Amma bəlkə Agrobiznes TV yeganə platformadır ki, sırf kənddən, kətçidən, heyvandan, kətdən, kəsətdən danışır. Siz də bizə dəstək verməsəniz, onu da bilmirəm necə olacaq. Hökmən siz bizə kömək eləməlisiniz, dostlar. Bizə dəstək olmalısınız ki, bu daha da genişlənsin. Ən azı hamı şikayət edir ki, niyə bizdə yoxdur? Biz də fakt olaraq deyirik ki, birin qurmuşuq. Bəli. Bəs siz bizə dəstək vermisinizmi? Bir dənə o düyməni basmaq tələb olunur. O da ki, pulsuz. Onu edə bilərsiniz. Davam edək söhbətimizə. Elnur Fətəliyev sizə sual verir. Bağlı şəraitdə saxlanan qoyunlar haqqında danışın zəhmət olmasa. Qapalı qoyunçuluq təsərrüfatı Azərbaycanda bir neçə böyük şirkət tərəfindən aparılmış işdir. Mən hətta o şirkətlərin birində o firma təsərrüfatının rəhbəri işləmişəm bir il. Azərbaycanda qapalı qoyunçuluq hal-hazırda o qədər də populyar deyil. Yəni bu haqda da məlumat çox azdır. Amma sizi inandırıram ki, örüş otlaq sahələrinin əkin altına alınması nəticəsində artıq örüş otlaq sahələri yoxdur və yaxud da olan örüş otlaq sahələrinə də sürüləri aparmaq, gətirmək, yoldakı tələfat, orada çəkilən xərclər artıq insanların qoyunçuluğu qapalıya keçirməsinə bir elə bir ki, bir təkan oldu. Qapalı qoyunçuluq əslində yaxşı, rahat tərəfləri, müsbət tərəfləri də var, mənfi tərəfləri də var. Mənfi tərəfləri budur ki, il boyu yəni yemə pul xərcləmək lazım gəlir. Amma müsbət tərəfi nədir? Siz sürü idarə etməsini təşkil eləyərək hər ay quzu ala bilərsiniz, yəni heyvanların doğumunu təşkil edə bilərsiniz. Eyni zamanda baytarlıq xidmətləridir, sağlamlıqdır. Heyvanların yemi yedi, yemədi, bunu bilməkdir, uçotunu aparmaqdır, məsələn, yırtıcı vəhşi heyvanlardan qorumaqdır, tutaq ki, sahələrdə, dağlarda dumana düşür, ölür, yıxılır, ölür, canavar aparır, ya
itir və yaxud oğurlanır. Amma həyətinizdə qapalı bir şəraitdə salınız, amma bu itkilərin heç biri olmur. Eyni zamanda istədiyiniz vaxtı qurd dərmanlarına verə bilərsiniz, sağlamlığını çox yaxşı şəkildə qorumaq mümkündür. Eyni zamanda sürünə qot sayını aşağı salıb, yəni belə deyək də, əlavə yemlənmə xərclərindən azad olursunuz. Çünki belə deyək, açıq şəraitdə hər 10 heyvan üçün bir qoş lazımsa, qapalı şəraitdə 20 heyvan üçün bir dənə qoş saxlamanız bəs eləyir, kifayət eləyir. Və hətta siz mərhələli şəkildə doğum planlaşdırsanız, 200 qoyun üçün 5 dənə keç saxlasanız da bəs eləyir. Çünki hər partiyada 50 dənə, 60 dənə heyvanı mayalamaq üçün 4 dənə qoç bəs eləyir. Bundan əlavə, toğlular gözünüzün qabağında olur, quzular gözünüzün qabağında olur. 2 aydan sonra artıq quzuları kök etməyə, bəsləməyə alıb, toğlunu daha tez yetişdirib, daha yüksək çəkidə satmaq mümkündür. Bir heyvanın, bir qoyunun belə deyək də, 150 gün ərzində qapalı şəraitdə yediyi yemin məbləği təxminən 60-65 manata başa gəlir və o, sizə bir quzu doğduğu zaman artıq öz yediyi xərci qarşılayır. Əlavə olaraq, o 290 və yaxud 390 bu artıq qazancdır. Yəni, qapalı şəraitdə saxladığımız heyvanlarda mayalanmaya mayalanma vaxtı flashing deyilən bir yemləmə var, yəni daha qüvvəli, daha balanslı yemləmə. Bu zaman yemləmədən dolayı 200-lik faizini, 300-lik faizini yüksəklərə qaldırmaq mümkündür. Belə təsəvvür edin ki, il ərzində ildə 2 bala almaq mümkündür. Yəni, təsərrüfat tam sürü idarə etməsində keçəndən sonra, bir il yarımdan sonra artıq siz ildə 2 bala ala bilərsiniz. İlk etaplarda amma 3 ildə, 2 ildə 3 bala almaq mümkündür. Amma 1-2 ildən sonra artıq siz sistemi qurandan sonra hər il 2 bala ala bilərsiniz. 2 dəfə doğum ala bilərsiniz. Yəni, ola bilər ki, 2 dəfədə siz 4 bala alarsınız. Bilirsiniz, bu qapalı qoyunçuluq, məsələn, bizim qardaş ölkə Türkiyədə artıq geniş vüsət alıb, inkişaf eləyib və adamlar bu işdə çox irəli gediblər. Və çox da yaxşı nəticələr var. Sizi inandırım ki, 2000-3000 başlıq sürülər hətta qapalı alırlar. Biz də bir çox mühüm addım atmışıq, Kənan müəllim. Elə bu yerdə yeni qoşulan bizim izləyicilərimizi məlumatlandıraq ki, nəzərə danışırıq, ola bilər çox şeysi aydın deyil, amma Agrobiznes TV-nin xidmətləri artıq var. Siz o xidmətləri birbaşa tövlənizə, fermanıza, yaşadığınız kəndə çağıra bilərsiniz. Zootexnik xidmətləri 1, baytarı xidmətləri 2 və artıq biz 2 bölgəmizdə Bərdədə və Qobustanda olmuşuq. Gəlin, bu barədə də yeni qoşulan izləyicilərimizə təsəvvür yaradaq, sonra sualların cavablanmasını davam eləyəcəyik. Zootexnik xidməti, baytar xidməti necə işləyir? Buyurun. Heyvandarlığa nədən başlayayım? Görəsən, qoyun saxlayayım, yoxsa inək? Yerim balacadır, görəsən, quş saxlaya bilərəm? Vay dədə, axı mən yemləm haqqını heç nə bilmirəm. Heyvanım daha çox ət və süd verə bilərdi, əgər düzgün bəsləsəydim. Görəsən, yeni tövləmi necə qurum? Dəyərli heyvanlarlar, bütün bu suallar sizi düşündürür, eləmi? Biz bunu bilirik, ona görə də yeni xidməti sizin istifadənizə veririk. Agrobiznes televiziyası ödənişli əsaslarla zootexnik xidmətini sizin ixtiyarınıza verir. Tövlənin seçilməsi, məhsullar cinslərinin təyini, tövlə şəraitinin qurulması, yemləndirmə rasionları və digər sizi maraqlandıran bütün xidmətləri sizə göstərəcəyik. Bizimlə əlaqə saxlayın, bizi çağırın və bizim zootexnik mütəxəssis heyəti sizin təsərrüfatınızın vəziyyətini qiymətləndirsin, sizə yeni biznes ideyaları versin və təsərrüfatınızda uğur qazanmaları üçün sizə bütün dəstəyi göstərsinlər. Nömrəni xatırladıram. 05-264-50-57 Alo, zootexnikdir. Əziz izləyicilər, Agrobiznes televiziyasının bir müddət əvvəl elan elədiyi zootexnik xidməti Qobustan rayonu Yüksək Dağ kəndlərinə doğru irəliyir. Ünvanımız Qobustanın ən məşhur kəndlərindən biri olan Xirmilli kəndindəndir. Bax, bu kənddə fermer təsərrüfatı quran
1. Sahibkar bu xidmətə müraciət eləyərək təsərrüfatına baxış keçirilməsi onlara lazımı məsləhətin verilməsi ilə bağlı bizə müraciət edib. Biz də komanda olaraq üzümüz Xırlımiliyə doğru gedirik və təsərrüfatlarda problem nədir? O sahibkarın hansı məsələləri narahat eləyirdi, hansı tövsiyələr verdi? Bu barədə verilişimizi sizə geniş danışacağıq. Getdik Xırlımiliyə. Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Biz bugün Agrobiznes Məsləhət Mərkəzi Qobustan rayonu Xırlımilli kəndində bir təsərrüfatda, Natiq qardaşın təsərrüfatındayıq. Təsərrüfatda toplam 100 başa yaxın böyük baş heyvan var, iri buluzlu heyvan var və müəyyən problemləri vardı. Onunla əlaqədar bugün təsərrüfatda olmuşuq. Təsərrüfata ümumi baxış keçirdik, müxtəlif məsləhətlər verdik. İşin planlaması, yemləmə və digər qüsurlar, ümumiyyətlə, bu haqda fermerlərin dəqiq məlumatları yoxdur. Yəni, sağ olun, gəldiniz, həmin nöqsanları dediniz. Yəni, bu bizə bir böyük bir belə deyə, plusdur. Heyvan saxlayan zəhmətkeşlərimizin nəzərinə Agrobiznes TV sizə yeni xidmətini, baytarlıq xidmətini təklif edir. Müayinələr, müalicələr, dırnaq baxımı, qeysəriyyə, amputasiyalar və digər müxtəlif cərrahə əməliyyatlar. Xidmətlərimiz ödənişlidir. Buyurun, zəng vurun və təcrübəli baytar həkimlərimiz sizin təsərrüfatlarınıza gəlsinlər. Telefon nömrəsi 050-264-50-57. Onların cavablandırmasını davam edirəm və xatırlatmaq istəyirəm ki, bizim ayrıca olaraq Agrobiznes TV-yə aid olan WhatsApp qrupumuz da fəaliyyət göstərir. Siz o WhatsApp qrupuna da qoşulmaq istəyirsinizsə, tez-tez ekranımızda gördüyünüz nömrələyə öz istəyinizi göndərə bilərsiniz. Bizim yoldaşlarımız sizi həmin qrupa daxil eləyəcək. Yayımlarımız haqqında informasiyanı vaxtında ətraflı almaq üçün bu lazımdır. Məsələ, həmin qrupa gələn suallar da səsləndirək. 21-27 nömrəli abonent var. Belə bir sual yazır sizə, Kənam əlim. 2-3 aylıq quzular, 2-3 aylıq quzular üçün nə etməliyik ki, kökəlmə olsun? Otlaq sayəsi yaxşıdır, otu ana altda, otu ana altda əmirdə. Amma istənilən kimi kökəlmə irəliləyiş yoxdur quzularda. Ümumiyyətlə, quzuların kökəlməsindən ötürü ilkin vacib olan şey anasının südüdür. Deməli, yəni quzunu böyütmək üçün anasını düzgün yemləmək lazım ki, ana südlü olsun. Otardığınız zaman heyvan yaşama payını qarşılayacaq, amma verim payı üçün mütləq səhər və axşam qüvvəli yemlə dəstəkləmək lazımdır. Ana qoyunları və balaları 3 aya qədər ana qoyunun altından ayırmayın. Çalışın, yəni göyotda çıxırsa, anasından ayırmayın ki, heç olmasa 3 ay anasının südü ilə həm də otundan qidalansın. 3 aydan sonra diri çəkisi 17-18 kiloya çatdığı zaman onları artıq toğlu bəsləmə şəraitinə, yəni bordaq şəraitinə bağlayaraq bəsləyib daha yaxşı çək ala bilərsiniz. Murad Məcidov, məndə erkək danalar var. Nə qədər yemləyirəm, kökəlmir danışdığımız məsələ. Bəli. Bəli, kifayət qədər Murad yemləyir, amma kökəlmir. Danaların yemlənir, amma kökəlmir. Bax, burada bu 5 tərəfdən mütləq biri orada var. Ya ehtiyacları düzgün qarşılamırsınız, ya yemləmə rejimini düzgün aparmırsınız, ya havalandırma doğru deyil, ya suvarma doğru deyil və yaxud da ki, tövlədəki şərait, yəni rifah doğru deyil. Bunlardan hansının
doğru olmadığını artık özünüz təsbit edə bilərsiniz. Biz verilişdə bu haqda məlumat vermişik. Verilişimizə diqqətlə qulaq asın. Sonra öz fermanıza bir üçüncü göz kimi, yəni bir kənar adam kimi baxın ki, siz harada nə isə verirsiniz. Ehtiyacları qarşılaya bilmirsinizmi, yoxsa digər şeylərdə səhviniz var. Yəni, heyvanlar, ümumiyyətlə canlı orqanizm, Allah Taala tərəfindən belə qurulub ki, ehtiyacından artıq olan qida ilə qəbul elədiyi şeyləri atmağa qıymır. Yəni, onu bədənə depoluyor müxtəlif yağ kimi, pi kimi, müxtəlif formalarda. Çünki heyvanlar əcdadlarından bilirlər ki, bu mövsüm dəyişkənliyin hesabına və yaxud da vəhşi heyvanlar qovarırlar bu otlaqdan otlağa, yaxşı yerdən pisiyə yediblər. Orqanizm uyğunlaşıb, adaptasiya olunub, yediyi yemin artıqlarını çölə atmasın, bədənə toplasın. Amma o halda kökəlmiş ki, siz heç ehtiyacı olanı vermirsiniz ki, gəl, ki, əlavə, belə təsəvvür edin, günün ərzində 10 manat xərciniz var, günlük 10 manat, amma 9 manat pul qazanırsınız. Belə oldu halda gündə 1 manat borclanırsınız. Amma 10 manat xərciniz var, gündə 13 manat pul qazansanız, 10 manatı xərcləyib 3 manatını cibinizdə saxlaya bilərsiniz. Bu 3 manat nəticədə ayın axırında 90 manat olacaq. Yəni yemləmə də belədir. Ehtiyacından artıq, yəni yaşama payından başqa, məhsulların payını verdiyiniz zaman mütləq kökələcək. Murad yazır, fikrin davamını oxuyuram, elə mən bu fikirləri sizdən almaq istəyirəm. Murad fikrin davamında yazır ki, bütün sutka boyu, bütün günü göy ot var heyvanların qabağında. Əlavə qüvvəli yemləməyə ehtiyac var mı bu vəziyyətdə? Əlbəttə, bax, mən bayaq dedim, bütün sutka boyu heyvanın qabağında ot olması, onun o otdan yeyib sizin üçün kələyə çevriləcəyi anlamına gəlməz. Yəni, rejim və ehtiyacı qarşılamaq lazımdır. Yəni, belə təsəvvür edək də, bax, Novruz bayramı ərəfəsində və yaxud Yeni il bayramı ərəfəsində əsasən də bu süfrənin bol vaxtlarından danışıram da. Bütün gün üstündə şəkər bura paxla vurur, hər gün ondan, gün ərzində ondan ağzımıza qoyur, yemək vaxtını keçirdirik. Yəni, yemək vaxtı aşı gətirib qoyursa, adam yemək istəmir. Bax, heyvanlarda da belədir. Əgər o daimi yemək ulaşa bilirsə, paşa könlündə havası deyir, gedir onda bir qarpı marır, gəlir otur. O artıq kökəlmək üçün və yaxud yemi yeyib ehtiyata yığmaq hiss eləmir. Çünki yem daimi onun qabağında var, niyə ehtiyata yığsın ki bədən? Bədən o zaman ehtiyata yığır, qıtlıq rejiminə keçirsə, onu rejimlə verirsiniz. Bir saatdan sonra baxır ki, yoxdur. Axşama can ac qalır, axşam yeyəndə artıq atxodu çölə atmır. Yəni, artıqları çölə atmır, bədənə depoluyur. Yəni, rejimin, belə deyək də, primitiv məntiqi işləmə qaydası budur. Hüseyn yazır ki, bir, iki baş qoyunum var. Hüseynin qoyunları kökəlmir, o nədən ola bilər, eyni problem. Hə, qoyunların, bilirsiniz, bax burada sağlamlıq vəziyyəti də önəmlidir. Mən onu burada qeyd etmədim, çünki bu yemləmə ilə dolayı bir şey deyil. Bəzən heyvanları düzgün yemləyirik belə, amma kökəlmir. Bu zaman deməli bunun baytarlıq təbabət problemi, yəni sağlamlıq problemi var. Ola bilsin, qaraciyərində mi, ağciyərində mi və yaxud bağırsağında mı hansısa infeksiya var, parazit var. Sağlamlıq problemləri yoxdursa, asqırmırsa, öskürmürsə, temperaturu yoxdursa, heyvanın duruşu, foru, forması yerindədirsə, qılçı başı əyri döyürsə, donqar şəkildə durmursa, yeyirsə, kökəlmirsə, deməli yemləmədəndir. Yox, əgər elə vizual olaraq görürsən ki, bunun canı ilə əlləşir, deməli bunun yemlə əlaqəsi yoxdur da, bunun bir xəstəliyi də var. Sədi Zamanov hələf cinsli və sani cinsli keçilərlə bağlı maraqlanır. Hələf və ya sani keçiləri, cinsli keçilər Bakı üçün əlverişlidirmi? Heyvanlar çöldə otlamaq şərti ilə. Bakıda harada otartdırırsan, qardaş onu? Bakıda, yolun qırağında harada otartdırır? Bakıda bir aydan sonra bütün o yolun qırağı, bax, bir deyə belə olacaq. Yəni, yanacaq, olacaq, at yıxılsa dişi sınar. Bakıda ot var, bizim belə bir atalar sözü var. Bu Bakıda ümumiyyətlə ot yoxdur. İkincisi də külək, yəni hava cərəyanı. Hava cərəyanı enerji aparan bir şeydir. Küləkli şəraitdə, çöldə, gev zirzivilin içində yiyəcək. Yəni, o işə bulaşmayın. Əgər ferma şəraitində saxlayıb, yəni, belə təsəvvəyində, elə bir təsəvvəyin ki, siz S-class Mercedes alırsınız, amma deyirsiniz ki, mən ondan qum kisəsi daşıyacam, onu alınma, almayınmı? Almayın. Əgər o S-class-ı S-class kimi baxmayacaqsınızsa, yəni mən misal üçün deyəm, sahənin keçisini, süt keçisi kimi, uşaq kimi bəsləyib, onu zərif şəraitdə saxlayıb, ondan yüksək məhsulda süt almayacaqsınızsa, onu alıb o çöldə zizivilin, nə bilim, otun ələfini pişpişənin içində hərləməyinə dəyməz qalmış. Amma hələb dözər o zülümə. Hələb o zülümə dözəcək, amma hələb kimi dözməyəcək, elə bizim yeri keçisi kimi dözəcək, elə onunsa yeri keçisi al, burax da ora 100 manatdan, niyə hələb alırsan ki? Çox sağ olun. Diqqət, deməli, yayımıza ilk xanım fermerimiz sual yazır.
Xanımlarımızdan da dəstək gözləyirik, biz də onları dəstəkləyirik. Allah işini zavan diləsin. Xanımlarımız üçün bizim xüsusi indirimlərimiz olacaq inşallah. Bəli, hökumət. Xüsusi yanaşacaq. Aysu xanım, Aysu Abbasova bizə belə bir sual yazıb. Aysu xanımla da deməli, minnətdarıq birinci qoşulduğuna görə ki, qiymətli vaxtı sərf edib, bizə diqqət ayırır. Amma xanımlar arasında həmrəylik çox güclüdür. Birlik çox güclüdür. Aysu xanımla xahiş edirik ki, digər tanıdığı fermer xanımlar varsa bizim yayımlarımızı bəyənsin, onları da tövsiyə eləsin. Xanımlar olan yerdə ədalət olur, düzgünlük olur. Hökmən vacibdir. Aysu Abbasova belə bir sual verir. İnəklərin hamiləliyini, yəni boğazlıq vaxtı keçirsə, necə müdaxilə eləyək, hamilə qalıb boğaz olsun? Hə, yəni həvəsə gəlmə vaxtı mayalanmır, belə başa düşdüm. Yəni, mən başqa cür başa düşdüm. Məncə Aysu xanım soruşur ki, vaxtı keçib, doğum vaxtı keçib. Yox, yəni hamilə qalsın. İnəklərin hamiləliyinə, vaxtı keçsə, necə müdaxilə eləyək ki, hamilə qalıb boğaz olsun? Üzr istəyirəm, siz deyən fikir. Hə, bəli. Yəni, boğaz olmur, mayalanmır, belə başa düşdüm. Əgər həvəsə gəlməni göstərirsə, belə deyək də, normal çərə axıdırsa, həvəsə gəlmə göstərirsə, heyvanların üzərinə tullanırsa, məliyirsə, yəni həvəsə gəlmə vaxtını dəqiq tutmaq lazımdır. Bu heyvanlarda həvəsə gəlmə vaxtını keçirdəndən sonra aparılmış mayalanma əməliyyatı və yaxud da ki, kəliyə aparıb təbii cütləşmə eləmək də bəzən mayalanmamağa səbəb olur. Vaxtı dəqiq bilmək lazımdır, yəni gözləmləmək lazımdır, müşahidə eləmək lazımdır. O əlamətlər bir üzə verən kimi mütləq süni mayalanma mütəxəssisinə və yaxud da ki, hansısa bir erkək heyvandan cütləşdirmək lazımdır. Yox, əgər bunun hamısını vaxtında eləmişsiniz, yenə mayalanmırsa, deməli, artıq daxil orqanlarında bir problem var, baytar həkimə müraciət etmək lazımdır. Həftənin üçüncü bir də bazar günləri bizim verilişimizdə baytara sual verilişi var və bizim çox savadlı, səriştəli, təcrübəli baytar həkim dostlarımız var. Siz o sualı onlara ünvanlaya bilərsiniz. Mən o işi praktiki cəhətdən bilirəm və deyə bilərəm, amma bu biraz düz gəlməz. Çünki onlar... Əslində bu baytar işi. Baytar işidir, bəli. Əgər dediyim prosesləri vaxtında deyilsə. Örnək olaraq səsləndə deyil ki, Aysu xanım ilk dəfədir bizə bağlanır. Aysu xanım, deməli bir daha, Kənan bəlim dedi, mən də xatırladıram. Üçüncü və bazar günləri axşam saat 8-də baytararımız bax ekranda hazır olunur. Sizin suallarınıza cavab verəcək. Sizin verdiyiniz, sizin aradığı elə problem baytara aid məsələdir. Onlar da burada onlayn şəkildə sizi cavablandıracaqlar. İnşallah bugün bazar ertəsi, üçüncü gün akşam saat 8-də bir də qoşularsınız bu sualı, bu problemi bir də qaldıraraq. Razısınız? Bəli, əlbəttə. Mirqiyasın sualı ilə davam eləyək. Mirqiyası belə bir məsələ maraqlandırır. Bordaq quzu saxlamaq məsləhətdir ya dana? Cəddinə qurban olun, quzu sərfəlidir. Quzu danadan 5 dəfə sərfəlidir. Yəni, Allah bərəkət versin malınıza. Toğulunun bəsləməsi, böyük baş heyvanın bəsləməsindən 5 dəfə sərfəlidir. Sağ olsun, dostlarımız çoxlu xoş sözlər yazırlar. Onlara kesilən minnətdar hər birinə istəmirik ki. Mən bir şey deyim, siz suallara baxana qədər. Bizim də telefonlarımız var, qruplarımız var, müxtəlif dostlarımız var. Bir nəfər yazmışdı ki, oradan Bakıdan oturub danışmaqdan bir şey olmaz. Əslində bizim burada, məsələn, studiyamız Bakıdadır, buradan həftənin 1-2 günü gəlib çatdırıb, o rayondan, bu rayondan qaçaraq gəlib, burada veriş apardığımıza baxmayın. Bizim hamımız zaten rayonlardayıq, təsərrüfatlardayıq. Yəni, Bakı ətrafında da çox böyük təsərrüfatlar var, böyük sayda yəni demək istəyirəm. Düz Quba Qusar Yalamadan tutmuş, üzü bu tərəf Lerik rayonundan tutmuş, bir tərəfi Beyləqan, bir tərəfi də Qazağa qədər bütün təsərrüfatlarda demək olar ki, əksəriyyətində olmuşuq. Və bizim danışdıqlarımız da, belə deyək də, kresloda oturan adamların danışığı deyil. Mən zaten də danışanda çalışıram ki, daha sadə dillə danışım, daha rahat anlaşılan bir dildə danışın ki, siz buna, bu mənim savasızlığından irəliyəm, mən burada terminlə danışsam, siz 10 dəqiqədən sonra bu verilişə baxmaq istəməyəcəksiniz. Və mən də çalışıram ki, danışdıqlarımızın sizə bir faydası olsun. Bu çəkdiyimiz zəhmətin, çəkdiyimiz əziyyətin bir bəhrəsini görə bilək, bir sağ olunuzu eşidək və bir də xatırladım ki, bizə təşəkkürünüz sizin kanalımıza abunə olmağınız olar, kanalımızı bəyənin, paylaşın, verilişlərimizi digər yoldaşlarınıza da tövsiyə edin və mütləq abunə olun. Çünki sizin abunə olduğunuz zaman kanalın belə deyək, davamlı iş fəaliyyətinə kömək eləyəcək. Çox sağ olun, Kənan Hanım, çox sağ olun. Deməli, Azərbaycan tarixində çox
böyük şəxsiyyətlərdən biri Şah İsmail Xətayidir, bu mübahisəmizdir. Bir qardaşımız, izləyicimiz onun adını özünə götürüb, qeydiyyatdan keçib yəqin ki, Şah İsmail Xətayi sual verir sizə. Göy ot heyvanı kökətmir, bu düzdürmü? Bəli, göy ot heyvanların yaşama payıdır. Yəni, göy otlaqda ot denilmən, qarnı böyüyəcək, düzdür. Çünki o gün ərzində tutaq ki, 10 kg quru maddə yeməlidir, misal üçün deyirəm. Göy otunda tərkibində 12% quru maddə var, buna görə 80 kilo ot yeməlidir, yəni həcm olaraq. Ona görə heyvan qarnı böyüyəcək. Məsələn, hazır sizə bir şey deyim de, rayona gedəndə yol qıranda heyvanlar qarnı yerə deyər, amma qabırqaların hamısı sayılır. Niyə? Çünki qarnın yekə olmaq, heyvanın kök olması demək deyil ki, heyvanın kök olması onun qabırqalarının dərinin altındakı piqatının əzəllərinin böyük olmasıdır. Qarnın balaca olsun, amma ət kimi ələ gələsi yerləri kök olmalıdır heyvanın. Göy ot yediği zaman heyvan ancaq yaşama payı, yəni öz həyatını davam elətdirir və bəlkə də 1-2 litr balası üçün süd istehsal eləyə bilər. Amma o sizə məhsul verəcək, bu doğru deyil. Mütləq onun ötürü əlavə qüvvəli yemləmək lazımdır. Seymur Qismətoğlu, salam, gözəl məsləhətlərə verirsiniz. Çox sağ olun, biz də sizə minnətdarız. Seymur bəy, təşəkkür edirik. Bəyənin, paylaşın, dostlar arasında yayılsın maraqlı fikirlər. Aslan İsmailov, yayda sağlı inəyə, yəni sağlan inəyə qüvvəli yem vermək olarmı? Ümumiyyətlə, heyvan sağılırsa, mütləq ona qüvvəli yem vermək lazımdır. Bunun mövsümə adiyyəti yoxdur. Mövsümə adiyyəti belədir ki, qış yemləməsindən yay yemləməsinin arasında müxtəlif fərqlər olur. Bu da əldə olan yem xammallarına görə rasionun dəyişməsidir. Bir də enerji ehtiyacının artıb azalmasıdır. Məsələn, qışda da heyvanın enerji ehtiyacı artır. Çünki bədənin çöldəki istiliyi soyuq olur. Bədənin istiliyini tənzimləməkdən ötürü yüksək enerjili, kalorili yem yeməlidir. Yayda da çox istilərdə, istilik stresindən çıxmaqdan ötürü heyvan həcmi az, amma qüvvəsi çox olan yem yeməlidir. Çünki çox həcmli yem yeyə bilməyəcək, iştahı aşağı düşür. Amma bədənini soyutmaqdan ötürü orqanizmdə metabolik su istehsal olunmalıdır. Metabolik sudan ötürü də yağ parçalanmalıdır. Yağdan ötürü də mütləq enerji lazımdır. Yəni, həm qışın oğlan çağında, həm yayın cırhacırında heyvanın enerji ehtiyacı artır. Amma yaz payız dönəmində nisbətən heyvan özünü rahat hiss edir. Ruslan Nuruzadə. Baxın görün Ruslan Nuruzadə nə yazır. Bizim bir cöngəmiz var. Özüm yemirəm, ona yedizdirirəm. Digər ki, kökəlmir. Kökəlmirsə, niyə ona cöngə deyirsə, ona dana deyin də. Yəni, ola bilsin ki, yaşı çoxdur və yaxud da müxtəlif müəyyən bir çəkisi var, amma ondan yuxarı çəkini almaq istəyir. Bilsiniz, yerli heyvanlarda çək alma potensialı çox aşağıdır. Məsələn, bizim yerli Qafqaz qonuru və yaxud Qara Qafqaz malı, Boz Qafqaz malı, nə bilim, aram bozmalı bunlar. Maksimum diri çəksə 650-700 kg-da dayanır siz nə qədər yemləsəniz də. Amma mələzlərdə məsələn 1 ton, 1 ton, 200, 1 ton, 400-ə qədər çəki arta bilir. Bu bir. İkincisi, heyvanın kökəlməsi onun sıfırından başlamalıdır. Yəni bu buzoy vaxtı doğru südlən yemlənməlidir, süddən yanıq olmamalıdır. O ilkin eksteriyer, yəni sümüyün, cəvədənin inkişaf eləməsi ilkin 5-6 ay, 7 ay ərzində aparılan yemləmədədir. Əgər bunlar olmayıbsa, ondan sonra, yəni bünövrə yoxsa siz üstünə hansı villanı tiksiniz ki, bu çartlayacaq, partlayacaq, sən xeyir verməyəcək. Və cöngəni də saxlayanda, yəni bir belə deyək, təsəvvürdə damazlıq kimi saxlamaq istəyəndə də mütləq buzov vaxtı, yaxşı buzovlardan, yəni qolu qılçı hündür olan, sağlam görsənən gözə gəlimli buzovlardan alıb cöngə kimi saxlamaq lazımdır. Yox, əlinizdəki cöngəni yemləyirsiniz, kökəlmirsə, havayı yemləməyin. Yəni, bax, bayaq dedim, yemdən yararlanma nisbəti fərqlidirsə, yemdən yararlanıb verdiyiniz yemi sizə ət kimi geri qaytarmırsa, ona əziyyət çəkməyin, onu satın, yəni ziyanın yarısından qayıdın. Nisbətən cavan, nisbətən balaca bir heyvanı yemləyin ki, nəticə ala biləsiniz. Bir dənə böyük heyvan yedin, iki dənə balaca heyvan ala bilərsiniz. Alın və balaca heyvanları, yəni 8 kilo yemi böyük heyvana verirsinizsə, 2 dənə heyvan alın, 4 kilo 4 kilo onlara verin və 2 dənə heyvan böyüdün. Yəni mən belə məsləhət görə bilərəm. Qoyunlara tək arpa vermək məsləhətdir, yoxsa diqqət edin, arpa, kəpək su ilə qarışdırıb verin. Qoyunlara kəpək verməsəniz dolar. Yəni, kəpək işlənmədə açılan proteindir. Protein dəyəri çoxdur, amma kəpəyin özünə, kəpəyin özü qabıqdır da. Yəni, arpanın, buğdanın qabıqıdır.
Düzdür, protein deyərək, yəni zülalı maddələr var. Amma çox dəyərli zülallar deyil. Ona görə də eləcə arpa ilə məsləhətləriniz daha yaxşıdır. Sonra kəpəyə qatıb o arpanın keyfiyyətini aşağı salmağına dəyməz. Yox, əgər proteinli bir yem qatıqsa əlavə eləməksinizsə, günəbaxan şurotu, soya şurotu və yaxud çiğit, indi çiğit biraz vaxtı keçib də, faiz dönəmlərində əlavə olaraq çiğit verə bilərsiniz. Amma günəbaxan şurotu və yaxud soya şurotu əlavə eləyə bilərsiniz. Yəni, qoyunlarda 15-16% ümumi yemə əlavə eləsəniz, tutaq ki, 100 kilo yemə 15-16 kilo şurot əlavə eləsəniz, proteini zaten yüksətmiş olursunuz. Bəli. Xaçmaz rayonundan, zəhmətkeş rayonlarımızdan biri, bütün Xaçmazlı izləyicilərimiz salam, eşq olsun onlara. Xalid Əsədov belə bir şey yazır verilişimizə. Simental cinsli olan danalar saxlayırdım keçən il. Keçən yay, amma istiyə həssas olduqları üçün tez qızdırırdılar. Bu il üçün buzovlar almışam, canlı çəkiləri 100 kg olan, onlara necə yem verməliyəm? Amma yazmır, yerlidir yoxsa bu da simental? Aydındır. Yəqin ki, simentaldan gördü söhbət, keçən simental olsa bir ilə simental alıb. Deməli, burada məsələ nədir? Simentala xaçımız ümumiyyətlə o qədər də çox isti olmur. Yəni, mərkəzi aran qədər isti olmur da, belə deyək. Xaçmaz Bakıya yaxın ən yaxşı heyvan saxlamaq potensialı olan rayonlarımızdan biridir. Burada heyvanların qızdırması, yəni istiyə görə deyil. Ümumiyyətlə, heyvanlar istidən qızdırmaz. Heyvanlar istidən gün vurma ola bilərlər, halsız olarlar, huşunu itirə bilərlər. Amma çöldə temperatur çoxdur deyə, bunda temperatur 43 dərəcə, 42 dərəcə olsun deyə bir şey yoxdur. Çünki heyvan ölənə qədər o daxildəki temperatur sabit saxlamaq, sadəcə nəticədə öləcək. Temperaturun olması qan parazitar xəstəliklərdən, müxtəlif gənələrdən, müxtəlif yoluxucu xəstəliklərdən ola bilir. Və bir də yanlış yemləmədən, yəni yemləmən sizi enerjini düzgün vermirsiniz, balansı pozursunuz, immunitet düşür, heyvan xəstələnir deyə qızdırır. Canlı ağırlığı 100 kilo olan buzovlar almışsınızsa, bunları canlı ağırlığı 170-180 kilogram olana qədər buzov böyütmə yeminə yemləməsini, ondan sonra kökətməyə, yəni bəsiyə bağlamasını tövsiyə edirəm. Və heyvanlar da bir belə deyək də bir çardağın altında direk gün şüası düşməsin. Əgər bağlı saxlayı, açıq saxlasa da direk gün şüasından kölgələnmək üçün bir yerləri olsun. İmkan olsa bir sərin keş alıb, yəni hava cərəyanı, havanın çox isti olduğu vaxtı ventilyator deyək də bir ventilyator alıb gün ərzində bir 15 dəqiqədən 20 dəqiqədən bir 5 dəqiqə, 3 dəqiqə o sərin keşlə o günün pik vaxtı, saat 12-dən məsələn 4-ə qədər isti vaxtlarda istifadə edib müəyyən sərinlik yaradıb isti stresindən qoruya bilər. Bəli, Kenan müəllim, icazə versə biz elan eləmişdi ki, televiziyamızda Agrobiznes TV adlı WhatsApp qrupu da var. Biz hökmən öhdəliyimiz var ki, o qrupda birləşən insanların suallarını cavablandıraq. O qrupa gəlmək istəyən dostlarımız tez-tez ekranda görən nömrəyə öz istəklərini göndərə bilərlər dostlar və o qrupa gələn suallar da biz cavablandıraq. İsmailidən Ramal belə bir sual verir. İnək 2 aylıq buzovlara, İnək 2 aylıq buzovlara hansı yem qarışıqlarını məsləhət görürsünüz? 2 aylıq buzovlar, yəni yerli cinsdə 3 aya qədər süd anasının altından süd əmsin və yaxud sağıb əlavə olaraq süd verin. Yox, cins mələzlərcə onlar 2 ay süd əmsələr bəsdir. Bu şərtlə ki, doğumun 20-ci günündən buzov başlanğıc yemi verilməlidir, həm südlə bərabər. O zaman, yəni 2 aylığında heyvanı südən kəsən ki, artıq gün ərzində 1 kiloya qədər buzov başlanğıc yemi yeyir. Kəsəndən sonra 1 kilodan başlayaraq buzov böyütmə yemləri, yəni buzovlar üçün xüsusi hazırlanmış böyütmə yemlərini yemləmək lazımdır 7-ci ayına qədər. 7-ci ayından sonra dişidirsə düyəliyənin yemlənməsi üçün hazırlanmış yemdən yemlənməlidir, keçsə kökətmə yemlərindən yemlənməlidir. İndi isə Respublikamızın şimal bölgəsinə gedirik, Quba rayonuna. Quba rayonuna İzləyicimiz var Asif. Asif bir sual yazıb, amma sualın içində bir sıra sualları var. Onun yüklətdi olun Kənan müəllim. Deməli, ana keçilərə quzu kökətmə yemi verirəm. Bunu vermək olarmı? Bəli. Bəli. Getdik. Və nə qədər verməliyəm? Bu yem südü çoxaldır. Hər litr süd üçün 400 qram verə bilərsiniz. Balalar süd içən kimi su içməyə qaçırlar. Bu olmalıdırmı? Hə, o nədən asılıdır? Yəni, südün, keçinin südünün ümumiyyətlə protein, yağ nisbəti çox olur, qatılığı da çoxdur.
Mən özüm də, yəni indi heyvanlarla özümüzü müqayisə edəmiyəm, amma mən südü içəndən sonra su içmək istəyirəm. Marojna yeyəndən sonra, məsələn, dondurma yeyəndən sonra su içmək istəyirəm. Bu bizim də nəyələ gəlir. Yəni süddəki protein qana tez keçir, qan qatılaşır. Qan qatılaşandan sonra bu döş dilinin altında aypara qapaqçıq var. Qanın qatılığını hiss elətdirir və ağız suyunu beyin reflektoru ağız suyunu yığışdırır, ağız quruyur və su içmək istəyirik. Çünki suyu itirmək istəmir orqanizm. Ağız suyunu parotis bezinə siqnal verir, suyu qurudur. Ağzımız qurduğuna görə su içmək istəyirik. Heyvanlarda da həmən siqnal, həmən refleks baş verir. Süd tez qana keçdiyinə görə qan qatılaşır, yəni qida almadan zənginləşir. Və bu səbəb qanı durutma lazım gəldiyin su içir. Aha. Problem deyil, o içə bilər. Asifin sualını yekunlaşdıraq. Asif deməli, davamında yazır ki, onların yanında daim su olur. Olur. Gündə bir və iki dəfə dəyişir suyun. Bir də bala keçilərə neçə günlüyündə yem verilir və bu düzgün qidalanmalıdırmı? Bala keçilər ilk iki ayı anasının südünün bir də göy ot və yaxud quru ot yesə bəsdir. İki aydan sonra artıq yavaş-yavaş həmən o toğlu bəsləmə yemindən gün ərzində 100-150 qram, yəni çox vermək olmaz. Yavaş-yavaş öyrədilməlidir ki, çünki böyüyəndən sonra artıq 4-cü aylında, 5-ci aylında o ya bəsləməyə alınacaq ya da ki damazlıq kimi dişilərin bəslənməsinə alınacaq. Yəni yem yeyəcək də zaten qabaçadan öyrəşdirmələ. Amma ilk 2 ay anasının südü və qurot kifayət eləyir. İndi isə Aran bölgəsinə gedirik. Sabirabaddan İlxan bizə yazır. İlxan dünən də yazmışdı. Deməli nə yazır? Sizi və məni salamlayır. Çox sağ ol İlxan. Biz də onu salamlayırıq. Deməli sizə, hər ikinizə təşəkkür edirəm. Çox sağ olun. Mənim dünən sual verdim bu bordaq danalarla bağlı. Həqiqətən sual vermişdi bordaq danalar. İynə vurmaq falan yadınıza gəlir. Hə, hə, hə. Bəli, o kökətmə faktorları. Bəli. İndi o fikri korrekt eləyir. Siz məni səhv başa düşmüsünüz. Əstağfurullah, mənim öz halalıma haram qatmaq fikrim yoxdur. Sadəcə belə bir iynənin olub olmamasını bilmək istəyirəm. Bəli. Bunun da biz sizdən öyrənməliyik deyə, əgər kimyəvi tərkibliyi nədirsə, ümumiyyətlə olmaz. Bə. Hansı ki, bu hal broiler toyuqlarında istifadə edilir. Mən sizə təşəkkür edirəm. Yenə də sualım, sizi Sabirabada çağırsam qonaq gələrsinizmi? Əlbəttə, məmnuniyyətlə gələrik. Həm tam şəraitin qurulmasına tam köməklik, bir də yemləmədə standart qaydalar əyani olaraq köməklik etmiş olursunuz. Əlbəttə, bu bizim zaten qarşıya qoyduğumuz məqsədin biri budur ki, ulaşa bilmək, yəni adamlarımıza, fermerlərimizə əlimizdən gələn köməyi göstərmək, yəni tam ekip olaraq da gələ bilərik, orada müəyyən hətta çəkiliş də çəkə bilərik, gələcəkdə gördüyümüz işlər haqqında məlumatlar da verə bilərik. Və mən bir də sizə bir şey deyim, mən çox təşəkkür edirəm sizə ki, fikrinizi dəqiqləşdirdiniz. Mən həqiqətən dünən ümumiyyətlə elə şeyləri qəbul eləmək istəmirəm. Yəni, halal zəhmətimizə haram qatmağı mən həmişə əksin olmuşam. Tərəfdarı deyiləm bu şeyin. Və çox sağ olun ki, siz formalaşmış fikrimizi düzəltdiniz. Amma mən sizə bir şey deyim, orada ki, dünən də dedim, heyvanları bəsiyə almamışdan qabaq bir aylıq karantin müddətində müxtəlif dərman preparatları zaten biz onlara vururuq, asqırmağına, öskürməyinə görə, antibiotiklərinə filandan istifadə edirik. Və biz orqanizmi qüvvətləndirəndə, yəni orqanizm artıq havanı almaq üçün ağciyəri doğru işləyir, bədəndən şılaqlar çıxamadan önce böyrəklər doğru işləyir, qaraciyər doğru işləyir və mədə bağırsaq doğru işləyirsə, yəni belə təsəvvüründə bir fabrikin bütün sexləri doğru işləyir. Siz buradan pambığı, mağlıcı qoyub, oradan köynək istehsal eləyə biləcəksiniz. Yox, ortada ya əyricimi, ya saf düzəldəmi, ya toxuyucu bir tikiş maşını mı, harasa xarabdırsa siz məhsul istehsal eləyə bilmirsiniz də. Heyvan orqanizmində kompleksdir. Bütün hər şey işləyirsə, buradan mağlıcı qoyub, oradan köynəyə, necə ki, tekstil fabrikində çıxartdım, buradan yemi verir, oradan məhsul ola biləcək. Yəni ona görə biz istənilən köməyi sizə eləməyə, əlimizdən gələn köməyi eləməyə, heyvanlarlıqdan yemləməyə, istədiyiniz yerdən sual versəniz, sizə cavab verməyə hazıram ben məmnuniyyətlə. İnək yaşıl ot otlaya bilmir. Bir izləyicimiz belə bir problem narahat edir. Örüşdə bunun, örüşdə. Bəli. Örüşdə otlamır. Bunun çarəsi varmı? 15 gündür gedir çölə, otlamır. Bəli. Ac qayıdır, gəlir tövləyə. Quru ot yeyir. Bəli. Necə öyrəşdirmək lazımdır yaşıl ota? Hə, bax burada heyvanlarda ümumiyyətlə seçmə, yem seçmə deyilən bir problemləri var heyvanların. Bəzən biz bu yem seçməni önləyirik, məcbur edirik onları yem. Heyvan göyüqdə yemək istəmirsə, o hiss edir ki, onun orqanizmi ona uyğun deyil. Yəni göyüqdə
ac da qalsa yemirsə, bu siz necə onu hiss edir? Məsələn, otu yeyir, görür ki, mədə bağırsaq başladı qarışma, aləm qarışdı bir-birinə, özünü narahat hiss elədi. Yemir də, çünki bir-iki axşam qaydandan evə qurot verəcəklər. Və siz ona əziyyət eləməyin. Onu müalicə eləməyə çalışın. Yəni mədə bağırsağına mütləq, yəni həzm sisteminə bir həkim çağırın. Nəcisindən imkan varsa analiz götürsünlər və yaxud da bir vizual baxış etsinlər. Orada qurt görsənilməyə, məsələn, kəpənək qurtları ola bilər, müxtəlif gözlə görsənən qurtlar da ola bilər. Qurt dərmanları verin. Siz onu hazırlayın ot yeməyə. Sonra buraxın, valla yeyəcək. Yəni bu ot yeyən heyvanlarda. Amma yemirsə, seçirsə və yaxud da yemək istəmir, yeməkdən imtina edirsə, bilin ki, onun orqanizmi, beyni ona imkan vermir. Yəni şüuru yox ha, sadəcə orqanizmi refleks ona imkan vermir. Yəni bu problemdir. Belə təsəvvüründə biz bir dəfə tutaq ki, armut yemişik, allergi olmuşuq. İkinci dəfə gedirik qonalığa, ancaq armut var, başqa heç nə yoxdur, biz o armudu yeməyəcəyik. Çünki bir gün onu yeyən kimi qaşınacağıq da. Yəni heyvanda da belədir. O instinkt ona imkan vermir. Çünki o özünü ona hazır hiss eləmir. Bir də ki, öyrəşdirmə məsələsi var. Heyvanlar kəsin yem dəyişikliklərini xoşlamırlar. Siz otu göy otu çalıb, soluqdurub, yavaş-yavaş quru yemdən ona verib, yavaş-yavaş keçidlə öyrətməlisiniz, lap müalicə olunsa belə, ki, heyvan artıq istəyirsin ki, müalicə olunur, o göy otu az-az yedi, ona heç nə olmadı, artıq bu bunu narahat eləmiz, ondan sonra üçün çıxanda otlayacaq. 6602 nömrəli abonent bizə yazır ki, toğlu bəsləmək üçün yem rasiyonu hansılar ola bilər, necə yemləyək toğlunu? Gün ərzində. Toğulların yemlənməsindən ötürü biz bir neçə veriliş hazırlamışıq. Kanalımıza abunə olun və əvvəlki verilişlərə də baxın. Əgər həvəsiniz, vaxtınız varsa, orada daha geniş məlumatlar var. Və hətta orada bir verilişin birinin altında mən toğulların, qoyunların ehtiyac cədvəlləri, orada cədvəllər verilmişdir, hansı çəkidə nə qədər yem, quruma deyə ehtiyacı var. Amma şifahi olaraq belə sizə deyim ki, sənaye yemi hazır yemlərdən istifadə eləmək istəsəniz, toğulunun canlı ağırlığının 2.2%, 2.5% qədər qüvvəli yemə ehtiyacı var. 600-700 qramda gün ərzində quru ot ehtiyacı var. Yəni, tutaq ki, 20 kilo olursa canlı ağırlığı toğunun. 440 qram, 450 qram gündəlik qüvvəli yemə ehtiyacı var və hər hansı yemlə başladı, tutaq ki, 400 qram çəkilə yemlə başladısa, hər 10 gündən bir həmin 400 qramı 100 qram, 100 qram artırsınız. 10 gündən sonra 500 qram, 10 gündən sonra 600 qram, daha 10 gündən sonra 700 qram. Hər 10 gündən bir yemin miqdarını 100 qramı artırırsınız və bunu da 2 yerə bölüb verirsiniz də heyvana. Belə toğulunun bəsləməsi primitivdir. Primitiv deyəndə bu primitiv hesablaması belədir. Əslində bu sizə bu sözü belə rahatlığına deməkdən ötürü siz təsəvvür edin ki, bir 50-60 il alimlər bunun üzərində iş aparırlar. Ki hansı ölçüdə yem hazırlasaq bu belə deyək də bu həndəsi silsiləni artırdığımız zaman ehtiyacı qarşılayar. Və onların nəticə zəhmətinin nəticəsində artıq bugün sadələşdirilmiş bir hesablama var. Abbasovun sualı. Yaşıl arpada və ya vələmirdə otlayan heyvan çox süd verir ya yaban otlaqda? Yabanı yəni elə belə çəmən otlaqda. Yəqin örüşü zad deyir. Əslində arpada, buğdada otlasa daha çox süd vermə ehtimalı var. Çünki çəmən otu müxtəlif növlərdəndir və onun keyfiyyəti belə deyək də arpalıqda otlayan heyvan eyni həmcins yer tutaq ki 3 kvadrat yerdə 8 kilo ot yersə hamısı eyni stabil keyfiyyətdədir. Amma çəmənlikdə 3 kvadrat yerdən 8 kilo ot yer və yaxud da ki 10 kilo ot yer. Onun birinin proteini 3-dür, birininki 10-dur, birininki 8-dir, birininki ümumiyyətlə proteini 0-dır. Yəni o bir cinsli yem yediyi zaman daha çox süd verər. Arpada, buğdada, xəsildə otlayanda nisbətən o çəməndən daha çox süd verəcək. Azərbaycan-Türkiyə adlı izləyicimiz var. Belə bir sual verir. Kiçik başda bordaq heyvanlara şəkər çoğunluğu posası vermək olarmı? Olarmı? Olarsa nəticə almaq olacaqmı? Mümkünsə bir rasyon deyərdiniz bununla bağlı. Çoğunluğun posasını vermək olmaz da demək düzgündür. Vermək olar, amma gün ərzində 200 qram, 300 qramdan çox vermək olmaz bir heyvan başına. Çox verdiyiniz zaman heyvanların oynaqlarında müxtəlif xəstəliklər baş verəcək. Oynaq xəstəlikləri həmələ gəlir. 200-300 qramdan ötürü də o çoğunluğun posası 1 tonluq bağlamalarda gəlir. Belə deyək, 100 dənə heyvana gün ərzində 20 kilo, o 1 tonluq açsanız gələk 50 gün istifadə edirsə, o da açılanda 17-10 gün ərzində istifadə olmalı, xarab olur, yoxsa hava deyəndə xarab olur.
Yəni ona pul xərcləməyinə dəyməz mən belə hesab edirəm, amma varınızdırsa gün ərzində 200-300 qram verə bilərsiniz. Natiq Kərimov, süddən yağ edirik, onun alt südünü buzovlara verə bilərikmi? Yəni üstsüz südü. Üstsüz. O buzovların yaşından asın da, əgər ilk 2 ayındadırsa vermək düzgün deyil. Çünki süddən yağından başqa, yəni südün o süddən çəkilən çiyənin tərkibində cəmi 78-80% olur. Digər 20% quru maddəsi südün quru maddəsi. Yəni südün canlanması suyu qalıb belə deyək. Orada sadəcə qalan kalsiyum da müxtəlif vitaminlərdən nisbətən qalır. Çox keyfiyyətsizdir, yəni qidalıq keyfiyyəti aşağı düşür. Mən məsləhət görmürəm. Yəni siz buzovunuza onun anasından sağdığını süzünüz elə, yəni deyirlər bala atıya bağ qıyır, ata balaya bağ qıyır, bala atıya salxım qıymır. Yəni heyvan sizə 10 litr süd verirsə, 12 litrini onun balasına verməyə qıymırsınız. Bu doğru deyil. Əgər dəyərləndirmək məqsədi ilə fikirləşirsinizsə, üstsüz südlə şor üzərində müxtəlif süd məhsulları emal eləyə bilərsiniz, amma balasına keyfiyyətli süd verin. Pərviz Salmanov, doğmuş hələb cinsli keçiyə hansı növ yem vermək lazımdır? Doğmuş hələb cinsli keçiyə hal-hazırda sənaye yeminə hazırlanan, yəni məxsus olaraq keçi yemi yoxdur. Biz gələcəkdə bir müxtəlif planlarımız var. Keçi yemləri istehsal edəcəyik, yəni süd keçiləri üçün, çəpişlər üçün. Amma hələ ki yoxdur, toğlu bəsləmə yemindən istifadə eləmək olar. Ya da ki, öz əllərindəki xammallarda, məsələn, arpadan, qarğıdaldan, əlavə olaraq soya şorotu və yaxud günəbaxan şorotundan əlavə eləyərək yem düzəldib verə bilər. 30 litr süd verən inək cinsini hardan almaq olar? Salih İmanov soruşur. Çox təəssüf ki, bu acınacaqlı bir halda biz elə böyük məhsullar verən südləri hardansa almağı fikirləşirik. Yəni, ölkəmizin daxilində elə damazlıq təsərrüfatlarımız var, damazlıq təsərrüfatlarımız, amma bu dəqiqə 30 litr süd verən heyvanları saxlamaq çox çətindir. Azərbaycana gətirilir xaricdə, məsələn, Macarıstandan, Avstriyadan, Almaniyadan və yaxud Ukraynadan da gətiriləni var, Rusiyadan da gətirilənlər var. Onun 30 litr süd verməsi o demək deyil ki, siz də gətirib saxlayanda sizə 30 litr süd verəcək. Yəni, 30 litr süd verdiyi şəraiti və o yediyi yemi burada verməsəniz, sizə o südü verməyəcək. Yəni, o südü verməsindən ötürü uyğun tövrə şəraiti, hesablanmış, balanslaşdırılmış ehtiyacına uyğun yemləmə lazımdır. Mən çox təsərrüfat sahibləri görürəm. Televizorda baxır, işte, friz məsələn 55-60 litr süd verəcəkdir, al gətirir, 14 litr süd ala bilmir. Bu səfərdə deyişi yox, o Şah İsmail Xətayinin bir kimsə qılıncını istəyir, topu kəsən bir qılıncı varmış. Sultan Səlim. Verir, vururlar topu kəsə bilmirlər, deyir qılıncı oğunu işləyir, deyir qılıncı oğunu işləyir, vuran bilək o bilək deyil. Yəni burada heyvan əmən heyvandır, prosto burada yediyi o yemək deyil, olaq ki o sənə 30 litr süd verə. Sözünüzə qüvvət, adaşınız Kənan Rəhimov da sizə müraciət eləyir, ona oxşar bir məsələdir. Xaricdən, Ukraynadan gətirilən buzovlar haqqında fikrinizi bilmək istəyir. Ukraynadan gətirilən buzovlar haqqında fikrim kökətməyə bağlıysa yaxşı nəticə almaq mümkündür düzgün yemlədiyiniz zaman. Damazlıq keyfiyyəti varmı, yoxmu onu bilmirəm. Çünki yəni onu buzov üçün burada gətirib böyüdüb, damazlıq saxlayan adamlar mən rastıma hələ çıxmıyor. Çünki əsasən eşək buzovlar gətirirlər, kökətmək üçün bəsləyib saxlayırlar. Belə, yəni bəsləməyə almaq olar. Osman Ramizov, inəklərdə süd artırmaq üçün hansı iynəni məsləhət görürsünüz? İnəklərdə süd almaq üçün iynə vurmaq lazım deyil. İnəyə yem vermək lazımdır, qardaş. Yem vermək lazımdır. Yəni, elə bir iynə yoxdur ki, var yəni var deyəndə yəni səhv başa düşməyin. Siz buradan 5 qram iynə vurmaqla oradan sizə 5 litr süd verə bilməzik. Bu absurddur. Yem yedirtmək lazım heyvana. Əgər metabolizm pozğunluğu varsa, xəstəliyi varsa, hansısa bir orqan işləmirsə, onu düzəltmək üçün iynə vurmaq lazımdır. Yoxsa süd artsın deyə iynə vurmaq da bu düzgün. Vurarsan, məsəl üçün, belə eləmək, hormonal preparat var ki, vurursan, məmənin aktivini artırır, amma məmədə nə süd varsa onu buraxır. Da o sənə süd istehsalisində bir şey yoxdur. Elə olsaydı nə vardı? Elə Mehriban xanım da siz deyəni deyir. Mehriban xanım məsləhət görür ki, inəkləri də manikürə, pedikürə aparmaq lazımdır. Bəli, dırnaqlarına, itləri, pişikləri apardıqları kimi. Dırnaqlarına baxmayın. Bilirsiniz, bax, mən bəzən təsərrüfat əhəmiyyəti olmayan heyvanların saxlanmasına çəkilən xərclərə baxanda həqiqətən də çox pis oluram. Misal üçün, mən
heyvan sever ama benim için farkı yok, itti, pişti, ne bileyim, bir evinde dinozavr krokodil saklasın, ne bileyim, muhatan kirpi saklasın, yaxşı edin. Ama onlara seçilen xeşlere bakanda, mesela südündən, ətindən, yağından, yunundan, yumurtasından istifadə edildiğimiz heyvanlar qarar qıraqda, güvərsin saxlayan adamlar var ki, töyük kapısında 4 tane töyük saxlayıb, onun bir yumurtasını yemirik. Ama 500 güvərsin saxlayıb, güvərsin ötürdü, gedib adam öldürürlər. Mənim quşumu sən tutdun, ne bileyim, mənim hündüşkamı, mənim ne bileyim, toğuz quşum belə oldu falan oldu. Təsərrüfat əhəmiyyəti olan heyvanların saxlanılması bizim gələcəkdə qida təhlükəsizliyimizi təmin edəcək. Toz quşu, nə bilim, ağ çəkli, göy dəvə quşu, nə bilim, filan. Onlar bizə sabah nə ət kimi, nə süt kimi, nə yumurta kimi geri dönməyəcək. Ona çəkilən xərclər izafidir. Buraxın onları təbiətə, qoy təbiətdə yaşasınlar. Telman Məmmədov yazır ki, cavan düyə var, yanında balası. Balasını alanda demişdilər ki, boğazdır. Amma məliyir. Necə bilmək olar ki, o boğazdır yoxsa yox? Boğazlı məliyir, bu, yəni ola bilər acından mələsin, susundan mələsin. Əgər həvəsə gəlmə göstərirsə, digər heyvan üstünə atılırsa, çarı axtıması varsa, həvəsə gəlmə əlaməti göstərirsə, bu 100% boğaz deyil. Yox, əgər məliyir, digər əlamətləri göstərmirsə, şübhələnirsə ki, boğaz deyil, boğazlığın müayinəsindən ötürü, yəni 4-5 aylığına qədər, 5 aylığından sonra əlindən rektal müayinə palpasiya edib bilmək olur. Ondan tez bilməksə, uzun müayinəsi lazımdır. Anar Dadaşov, qoyunun südlü olması üçün nə etmək lazım, necə yedirtmək lazım ki, qoyunun südü artsın deyir? Qoyunun südlü olmasına ötürü qüvvəli yemlə yemləmək lazımdır, rejimlə yemləmək lazımdır. Hal-hazırda bilirsiniz, bizim mənim işlədiyim zavodda qoyun südü yemi ayrıca yoxdur, amma toğlu bəsləmə yemi belə deyək, kiçik buruzlu heyvanlar üçün orta standart bir yemdir. Qoyunlara da vermək olar. Gün ərzində 400-500 qram versəniz, südünün artmasına təsir göstərəcək. Dostlar, deməli xatırlatmaq istəyirik ki, biz Agrobiznes TV olaraq bir sıra xidmətləri sizin istifadənizə vermişik. Zootexnik və baytar xidmətləri. O barədə qısa anonsla tanış olun, sonra sualları davam edəcək. Heyvandarlığa nədən başlayayım? Görəsən, qoyun saxlayayım, yoxsa inək? Yerim balacadır, görəsən quş saxlaya bilərəm? Vay dədə, axı mən yemləm haqqını heç nə bilmirəm. Heyvanım daha çox ət və süd verə bilərdi, əgər düzgün bəsləsəydim. Görəsən yeni tövləmi necə qurum? Dəyərli heyvanlarlar, bütün bu suallar sizi düşündürür, eləmi? Biz bunu bilirik. Ona görə də yeni xidməti sizin istifadənizə veririk. Agrobiznes televiziyası ödənişli əsaslarla zootexnik xidmətini sizin ixtiyarınıza verir. Tövlənin seçilməsi, məhsullar cinslərinin təyini, tövlə şəraitinin qurulması, yemləndirmə rasionları və digər sizi maraqlandıran bütün xidmətləri sizə göstərəcəyik. Bizimlə əlaqə saxlayın, bizi çağırın və bizim zootexnik mütəxəssis heyəti sizin təsərrüfatınızın vəziyyətini qiymətləndirsin, sizə yeni biznes ideyaları versin və təsərrüfatınızda uğur qazanmaları üçün sizə bütün dəstəyi göstərsinlər. Nömrəni xatırladıram. 05-264-50-57 Alo, zootexnikdir. İsmailidən Roman Ələsgərov 91-44 nömrəli abonentimiz yazır. Göyotda heyvan kökəlmir. Bunun artıq sizin verilişdə bir neçə dəfə şahidi oldum ki, eyni sözü deyirlər. Amma mən uzun illərin təcrübəsindən deyə bilərəm ki, Roman deyir, Alp çəmənliklərində erkək dana və yaxud damazlıq elə yüksək səviyyədə kökəlir ki, Alp çəmənliklər hardadır? Qərbi Avropa ölkələrində. Heyvanın saf, sağlam olması şərtdir. Heç bir yüksək səviyyədə yemləmə heyvanı o dərəcədə kök ola bilməz. Tənqidi yanaşmamı yanlış anlamayın. Xahiş edirəm bunu Kənan bəyə deyərdiniz. Mənim yanaşmamı necə qiymətləndirəcək? Təşəkkür edirəm fikir bildirdiyinizə görə. Roman bəy. Təcrübəniz deyəndə mən belə başlayayım. Siz Almanya'da alt çəmənliyində o heyvanlar otlayan yerdə yəqin ki olmuşsunuz. Amma orada fermanın özündə mi olmuşsunuz? Yoxsa hansısa başqa bir işlə məşğul olmuşsunuz? Sadəcə heyvanların alt çəmənliyində otladığını görmüsünüz?
Ümumiyyətlə Almaniyada da, Amerikada da, nə bilim, İsveçrədə də, Macaristanda da, Hollandiyada da, ab çəmənliyində otlayan heyvanlara belə çəmənlikdən başqa, çəmənliyə ancaq qaba yemək ehtiyacını ödür. Mütləq onlara qüvvəli yem verirlər. Yəni fermanın içində bu heyvanları qüvvəli yemlə yemləyirlər. Siz təsəvvür elə, heç də fikirləşməyin ki, ab çəmənliyindəki ot Azərbaycandakı yoncadan qüvvəlidir. Xeyr, elə deyil. Yəni o otun da kimyəvi tərkibi var, anazı var, dəyərlər var bizim əlimizdə. Yoncanın da var, fiğin da var, korunqanın da var, nə bilim kinoanın da var. Bunun hamısının dəyərləri var da. Və o orada heç bir möcüzəvi bir bitki deyil o ab çəmənliyində olan. Acizəb deyil, bu futbol meydançalarında olan o mismar kimi ot var, çayır otu. Bax elə bir şeydir. Mütləq onları qüvvəli yemlə yemləyirlər. Yəni indi bilmirəm siz harda olmusunuz, amma mənim bildiyim, tanıdığım, gördüyüm fermaların hamısında bunu yemləyirlər. Sırf yəni alman heyvanı ab çəmənliyinə buraxsın və desin ki, axşam gələcək 40 litr süd verəcək. Belə bir mən rastlaşmamışam. Ola bilər ki, siz hansısa bir təsərrüfatda olmusunuz və o təsərrüfat tamamilə fərqli. Yəni ab çəmənliyində o otluyur gəlir, sadəcə 30 litr süd verir. Rastlaşmışsınızsa adını da, şəhəri də yaza bilərsiniz. Biz də maraqlanarıq. Bəli, Roman bununla bağlı təcrübələrini bizə göndərər, növbəti verilişlərimizdə səsləndirərik. Emin Yusifovun sualına keçirəm. Mən bordaqlıq dana almaq istəyirəm. Hansı cinsi məsləhət görürsünüz bordaq üçün? Hə, imkanınız varsa mütləq ətlik mələzlərin cinslərini alın. Simmentalın, Herefordun, Angusun, Limuzinin, Şarolinin mələzlərini alın. Yəni imkanınız varsa ona görə deyirəm ki, o heyvanları gətirənlər də o heyvanlarla yerli heyvanların fərqini bildiyinə görə qiymətləri də fərqlidir və orada xarici ölkələrdən alınanda da daha baha qiymət alırlar. Onları məsləhət görürəm. Çünki normal yemlədiyin zaman gün ərzində 500 qram, yəni aylıq 45 kilogram, 50 kilograma qədər diri çəki almaq mümkündür onlardan, o heyvanlardan. Nizami Zülfü oğlu. Gözəl bir işlərə görə təşəkkür edirik. Biz də sizə təşəkkür edirik. Minnətdarıq. Belə bir sual verir Nizami. Bir sualım var. Çiğit qabığını heyvana xeyri varmı? Çiğit qabının heyvana xeyri varmı? Varsa, əgər 100 kiloqramlıq diri çəkiyə nə qədər verilməlidir çiğidin qabı? Şulka deyirlər ona. 100 kiloqram diri, yəni bir heyvanın 100 kiloqram diri çəkisi kimi hesablamayaq da. Bir gün ərzində bir heyvana ondan 600-800 qram vermək olar. Çox verməyi mən məsləhət görmürəm. Əlavə digər yemlərə qarışdırıb vermək olar. Maksimum yəni heyvan daha böyük olsa, tutaq 350-400 kilodan yuxarı olsa 1 kiloya qədər vermək olar. Babeh Ramazanov, inəklərə yonca və quru ot daha yaxşı olar vermək, yoxsa amarant otu daha xeyirli olardı? Valla amarant otu daha xeyirli olar desəm, amarant otunu bu dəqiqə hardan alsın, bu saat hələ təcrübə sahələrində əkirlər. Yəni yoncadır, çəmən otudur, tapılan şeydir. İndi amarant otu tutaq ki, bir adamın sayəsində var, biçib qiymətinə qoyub 8 manat. Onu alıb yedirtmək, yəni yonca daha sınanmışdır, daha yaxşıdır, heyvanların hamısının tanıdığı bir otdur. Varsa amarant otu da qatıb vermək olar. Amma və yaxud özünüz amarant otu əkirsinizsə, yonca əhmirsinizsə verin. Heç bir problem yoxdur. Qaba yem kimi zaten onu dəyərləndirəcək və dəyərləri də yaxşıdır. Amma yoxdursa, amarant otu tapım gətirin, mənim heyvanım 25-dir verin, 28-dir verəcəkdir. Belə bir şey yoxdur. Yəni qaba yem süd məhsullarına o qədər də çox ciddi təsir edə bilər. Siz yonca versinizsə, yonca elə ən yaxşı qaba yemlərdən biridir. Elməddin Ələkbərov belə bir sualı var sizə. Dünyada südlük ən məşhur camış cinsi hansıdır? Camışçılıq çox vacib sahədir. Biz de çalışırıq bunu diqqətə saxlayaq. Sağ olsun ki, Elməddin belə bir sual verdi. Dünyada camış cinsi hansıdır? İdxal olunur mu Azərbaycana? Valla dünyada yəni müxtəlif cinslər var. Mən yalan deyərəm. Amma Azərbaycana Macaristandan Macar camışlar idxal olunur. Murrah da gətirilib Macaristandan. Murrah cinsi də var, bəli. Bir neçə yəni, cins var. Bir neçə cinslər var. Onların da süd məhsulu. Bilirsiniz, ümumiyyətlə camış çox süd verən heyvan deyil. Yəni yerli camışlarımız, məsələn 5-6 litrə qədər süd verən camışlarımız vardı. İçində seçmələr, məsələn Şəkinin o vaxtı Böyük Dəhnə kəndində isə camışçılıq savxozu vardı, orada saxlanılırdı. Yəni köhnə vaxtlarda. İndi də mərkəzi rayonların birində, hətta bir ikisində camışçılıq təsərrüfatları var. Onlarda da 3-4 litrdir ortalama, yəni çox deyil süd məhsullarlığı. Bəli. İlqar Hüseynov, boğaz heyvana diri çəkisi 350 kiloqram olan heyvana. Yəni 350. 350 kiloqramdır, amma boğazlı heyvan. Düz, belə ola bilər.
Əlbəttə olar. Aşağıdır. Sən yəqin ki, yerli heyvanlardan. Nə qədər qida rasyonu vermək lazımdır? Rasyonu nələr təşkil edir? Gün ərzində 3 kilo qüvvəli yem verməlisiniz. 6 kilo saman, yonca, 4 kilo, 5 kilo da saman verməlisiniz. 4 kilo qüvvəli yemin də bir 3 kilosu arpadan, buğdadan, buğda yox da arpa qarğıdalı, bir 1 kilosu da heç olmasa proteinli yemlərdən olmalıdır. Əlavə olaraq vitamin, mineral takviyəsi verməlisiniz. Duz, soda verməlisiniz. Yəni heyvan başına bir 50 qram duz, 60 qram soda, bir 100 qrama qədər də mərmər tozu verin. Çünki boğazların son dönəmində daha çox lazım olacaq ki, kalsium metabolizmasını aktivləşdirəsiniz. Cabbar Əhmədov, cücərdilmiş buğda arpa mövzusu. Hər verilişdə demək olar ki, bununla bağlı suallar gəlir. Cücərdilmiş buğda arpanın verilməsi nə kimi əhəmiyyətlidir heyvan üçün? Buğdanın yox, arpanın cücərdilməsi heyvanlar üçün daha əlverişlidir. Amma bu, bir-iki dənə heyvanınız varsa bunu edə bilər. Mən həmişə bunu deyirəm. Verə bilərsiniz. Yəni, arpanı cücərdif də verə bilərsiniz. Bir kilo arpada olan, quru maddədə olan dəyərlər zaten 7 kilo həmən o yaş kütlədə olacaq. Sadəcə sulu şirəli yem kimi dəyərləndirir heyvanını, qüvvəli yem kimi yox. Verə bilərsiniz, amma bunu istehsal eləyə biləcəksiniz, davamlı verə biləcəksiniz. Yoxsa 3 gün, 5 gün verib sonra dayandıracaqsınızsa, heyvanı tadə cicələ qoyasınızsa, bundan məşğul olmayın. İnəyə kəpək verilməlidirmi? Kəpək rasyonda ola bilər. Məsələn, gün ərzində 10 kilo qüvvəli yem versinizsə, onun 20% kimisi kəpək ola bilər 2 kilo gün ərzində. Amma əgər 10 kilo yem versinizsə qüvvəli yem, yox, 4 kilo qüvvəli yem versinizsə 12 kilosu kəpək olması düzgün deyil. Çünki bu 50% eləyəcək. Yəni, toplam verəcəyiniz yemin 20% qədəri kəpək ola bilər. Keçilərin buynuzları. Keçilərin buynuzları narahat edir Asif Qarayevi. Necə edə bilərəm? Kəsmək olarmı? Ya da başqa nə edə bilər bundan bağlı? Kəsmək doğru deyil. Çünki keçilərin buynuzları qan yaradıcı orqandır. Buynuzların içində qırmızı sümüklüyü deyilən bir ümumi var. Niyə bu sualı verir Asif? Son cümlədə açılır onu sualı. Bu il 10 heyvanın balası, bala salıb. Bir-birin vuruqlar. Onun olmamasından ötürü keçiləri çəpiş vaxtı. Yeni doğulanda buynuz kör etmədi. Yəni buynuzları yandırırlar, buynuzları çıxmasın. Ümumiyyətlə, keçilər bilirsiniz də dağlıq bölgələrdə populyasiyası olub, sonra onu biz əhəlləşdirib də insanlar tərəfindən. Və dağlıq ərazilərdə də oksigen seyrəkliyi var. Yəni, orada oksigen azdır. Oksigen az olduğuna görə dağ heyvanlarının, yəni dağda yaşayan keçilərin, qoyunların qanı tez xarab olur. Yəni, oksigen az olduğuna görə qan tez-tez hərək edir. Belə təsəvvür edin ki, naqruskada işləyən maşının yağı tez xarab olduğu kimi, motorunun yağı. Orada da qan tez xarab olur və qan tez-tez dəyişməli olduğuna görə heyvana qan yaradıcı orqan lazımdır. Qan yaradıcı orqanlar da sümüklərin içindəki sümükliyidir. Amma o ayaqdakı, ətraflardakı sümükliyi, o ehtiyac olan qanı ödəmədiyinə görə onların buynuzları çıxır və buynuzun içində də qan yaranır. Yəni onun içi qırmızı sümükliyi ilə doludur və oradan o qan yaradıcı orqandır. Biz onu kəsdiyimiz zaman, yəni böyük yetkin heyvanlarda, oradan fəvvarə kimi qan fışqırdacaq. Çünki buynuzun evində böyük arteriyalar var və onu kəsmək olmaz. Bəzən hətta ölümlə nəticələnir, o qanı kəsə bilmirlər. Müxtəlif metodlar var, buynuzun divindən sıxma eləyirlər, oradakı arteriyaları sıxırlar, kəsirlər, o da doğru deyil, yəni heyvanları incidəcək. Ən yaxşısı o vurağan heyvanları ayırmaq sürüdən və yaxud da ayrı-ayrı seksiyalarda sağlamaq, yəni bitər yola vermək lazımdır. Bəli. Amma çəpiş vaxtı, təzə doğulan vaxtı körətmə eləmək olur. Kazım Cəfərov, tövlədə istilik nə qədər olmalıdır tövlədə? Tövlədə heyvan böyük baş heyvanlardan gedirsə, mənfi 5-lə müsbət 10, bəzi yerlərdə yazılan müsbət 5 arası heyvanların ən lüks vaxtıdır. Mənfi 20 dərəcə soyuğa qədər heyvanlar dözürlər şaxtıya, müsbət 28 dərəcədə istəyə dözürlər. 28-dən yuxarı olanda stres olur, mənfi 25-dən aşağı olanda soyuq stresi olur. Amma ən yaxşı rahat olduqları mənfi 5-lə müsbət 10 arasında olan temperaturdur. Ruslan Dadaşov bizə yazır ki, qoyunlarında belə bir problem var. Deməli, qoyunlarında belə bir problem var. Başını aşağı salıb 4-5 dəqiqə dayanırlar. Başlarını aşağı salıb 4-5 dəqiqə dayanırlar və halsız vəziyyətdə dururlar. Bunu inşallah həftənin 3-cü günü və bazar günü bizim baytar həkimlərimiz var, baytara sual verilişi var. Orada baytar həkimlərə verə bilərsiniz. Yəni, bu xəstəliyin əlamətidir. Amma yemləmədən dolayı bir şey olsaydı, mən cavablandırardım. Amma
baytarlıqla əlaqəli deyim. Bunu inşallah sabah öbürsü gün baytar həkimlərimizə sual verərsiniz. Təcrübəli baytar həkimlərimizə onlar sizi cavablandıracaqlar. Bəli dostlar, bir daha xatırlatmaq istəyirəm ki, hər həftənin bazar ertəsi birinci gün akşam saat 8-də biz yemləndirmə haqqında danışırıq. Üçüncü gün akşam 8-də və bazar gün akşam saat 8-də isə baytara sual veririk. Yəni sırf verilişlərimiz var və hətta deyim ki, o verilişlərə gələn baytararımız təcrübəlidir, daha çox olur. Bu verilişdə bir nəfər Kənan müəllim iştirak edirsə, o verilişlərdə daha çox baytararımız olur. O günlərdə o verilişlərimizi qaçırtmayın, qaçırmamaq üçün Hökmən kanalımıza abunə olun, bu yayımları bəyənin, paylaşın ki, biz canlı yayımlara başlayanda avtomatik olaraq sizə məlumatlandırma gəlsin və ya canlı yayıma baxa bilmirsinizsə, o məlumat əsasında sonradan verilişə istifadə edə bilərsiniz. Düz 2 saat canlı yayımda olduq. Nə mümkünsə suallara cavab verdik. Cavab verə bilmədiyimiz suallara da xahiş edirik ki, bizim qüsurumuza bağışlayın. Görüşərik, özünüzdən müğayət olun. Pandemiyadan özünüzü gözləyin. Təsərrüfatınızda heyvanlarınızın rifahını sağlamağa çalışın. İstidən gözləyin. Yaz mövsümündə müxtəlif xəstəliklər var, otlaqlarda müxtəlif xəstəliklər keçə bilər. Bizim bundan öncəki verilişimiz yazda heyvanların necə yemləməkdir. Mən məsləhət verirəm, o verilişinə baxasınız. Verilişimizi bəyənin, paylaşın. Orada kolakolçik zəng düyməsi var, onu sıxın. Aşağıdakı zəng düyməsini sıxın. İnşallah görüşərik. Sağ olun dostlar. Agrobiznes TV-nin bütün canlı yayımlarını anında izləmək istəyirsinizsə, bəyən, kanala abunə ol və hökmən zəng düyməsini sıxın. Bununla da siz bizim bütün canlı yayımlarımızı olduğunuz məkandan izləyə biləcəksiniz. Agrobiznes TV yalnız zəhmətkeş insanların tribunasıdır. Heyvandarlığa nədən başlayayım? Görəsən, qoyun saxlayayım, yoxsa inək? Yerim balacadır, görəsən, quş saxlaya bilərəm? Vay dədə, axı mən yemləmə haqqını heç nə bilmirəm. Heyvanım daha çox ət və süd verə bilərdi, əgər düzgün bəsləsəydim. Görəsən, yeni tövləmi necə qurum? Dəyərli heyvanlarlar, bütün bu suallar sizi düşündürür, eləmi? Biz bunu bilirik, ona görə də yeni xidməti sizin istifadənizə veririk. Agrobiznes televiziyası ödənişli əsaslarla zootexnik xidmətini sizin ixtiyarınıza verir. Tövlənin seçilməsi, məhsullar cinslərinin təyini, tövlə şəraitinin qurulması, yemləndirmə rasionları və digər sizi maraqlandıran bütün xidmətləri sizə göstərəcəyik. Bizimlə əlaqə saxlayın, bizi çağırın və bizim zootexnik mütəxəssis heyəti sizin təsərrüfatınızın vəziyyətini qiymətləndirsin, sizə yeni biznes ideyaları versin və təsərrüfatınızda uğur qazanmaları üçün sizə bütün dəstəyi göstərsinlər. Nömrəni xatırladıram. 05264-50-57 Alo, zootexnikdir. Əziz izləyicilər, Agrobiznes televiziyasının bir müddət əvvəl elan elədiyi zootexnik xidməti Qobustan rayonunun Yüksək Dağ kəndlərinə doğru irəliyir. Ünvanımız Qobustanın ən məşhur kəndlərindən biri olan Xirmilli kəndindəndir. Bax, bu kənddə fermer təsərrüfatı quran bir sahibkar bu xidmətə müraciət edərək təsərrüfatına baxış keçirilməsi onlara lazımi məsləhətin verilməsi ilə bağlı bizə müraciət edib. Biz də komanda olaraq üzümüz Xirmilliyə doğru gedirik və təsərrüfatlarda problem nədir? O sahibkarın hansı məsələlərini narahat edirdi, hansı tövsiyələr verdi? Bu barədə verilişimizi sizə geniş danışacağıq. Getdik Xirmilliyə. Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Biz bugün Agrobiznes Məsləhət Mərkəzi Qobustan rayonu Xilmilli kəndində bir təsərrüfatda, Natiq qardaşın təsərrüfatındayıq. Təsərrüfatda toplam 100 başa yaxın böyükbaş heyvan var, iribunüzlü heyvan var və müəyyən problemləri vardır. Onunla əlaqədar bugün təsərrüfatda olmuşuq.
təsərrüfata ümumi baxış keçirdik, müxtəlif məsləhətlər verdik. İşin planlaması, yemləmə və digər qüsurlar, ümumiyyətlə, bu haqda fermerlərin dəqiq məlumatları yoxdur. Yəni, sağ olun, gəldiniz, həmin nöqsanları dediniz. Yəni, bu bizə bir böyük bir belə deyək, plusdur. Heyvan saxlayan zəhmətkeşlərimizin nəzərinə Agrobiznes TV sizə yeni xidmətini, baytarlıq xidmətini təklif edir. Müayinələr, müalicələr, dırnaq baxımı, qeysəriyyə, amputasiyalar və digər müxtəlif cərrahi əməliyyatlar. Xidmətlərimiz ödənişlidir. Buyurun, zəng vurun və təcrübəli baytar həkimlərimiz sizin təsərrüfatlarınıza gəlsinlər. Telefon nömrəsi 050 264 50 57.